Xəbərin var verilişinin sponsoru Evin Az. Yavaş-yavaş sevdim səni, hər gün bir az da sevdim. Ən çox bu qış sevdim səni, qarda, ayazda sevdim. Yavaş-yavaş sevdim səni, hər gün bir az da sevdim. Ən çox bu qış sevdim səni, qarda, ayazda sevdim. Bəh, sabahınız xeyir olsun. Uğurlu olsun. Eliyar, bugün əbəs yerə bu mahnı ilə başlamadıq. Bugün bəli. Səhnəmizin ən fərqli, tək və təkrarsız xumarı olan Xumar Qədimovanın özəl günüdür, doğum günüdür. Bu münasibətlə əzizimizi, sənətkarımızı ürəkdən təbrik edirik. Xumar xanıma hər zaman bax belə başdan ayağı elə Xumar olmağı arzulayırıq. Hər zaman nazlı, gözəl, işvəli olmağı arzulayırıq. Onu çox sevirik. Ona doğum günündə can sağlığı, uzun ömür, sənət zirvəsi demirəm, çünki Xumar özü bir zirvədir. Özü bir zirvədədir, bəli. Xumar özü bir zirvə deməkdir. Hər zaman bax elə o zirvəsini qoruyub saxlamağı arzulayırıq. Sən o xoş sözlərdən mənə də saxla, mən də biraz deyim də nə olar buyur, ki? Buyur əzizim. Əvvəla mən də salamlayıram bizi izləyən tamaşaçıları. Hər birinizi xoş gördük. Bəli, İhsan da qeyd etdiyi kimi bu gün Xumar Qəmzəli, Xumar xanımın ad günüdür və mən də Xumar xanıma hər zaman belə gözəl və təravətli qalmasını istəyirəm. Çünki Xumar xanım həqiqətən də çox dəyərli bir sütundur deyərdim. Xumar xanımı sevməyən yoxdur, sevməyən özünü sevmir və mən əminəm ki, hər kəs sevir Xumar xanımı. Və mən sənə bir əlavə edim ki, dünən təsadüfən eyni məkanda olduq Xumar xanımla, təsadüfən biz ayrı-ayrı kabinetlərdə idik. Xumar xanımın orada olduğunu bilib, mütləq edib ona yaxınlaşdım. Qismət elə gətirdi ki, bu doğum gününü ilk təbrik edən mən oldum. Yəni, aynə gözəl. İlk təbrik onu sən gecədən təbrik etmişsən. Elə gecə yanındaydım, o yanındaydım, təbrik etdim. Baxdım saata, gördüm ki, artıq 00:00-dır. ürəkdən təbrik etdim Xumar xanımı. Necə idi, özün necə hiss edirdi ad günündə? Möhtəşəm, bugün bir dənə mahnı gəlir. Yəni, bizim xatırlayırsan, verilişimizdə demişdi, bəli. Dəli olmağıma bir addım qalır. Bax, bugün... Bugün artıq yayımdadır. Bugün axşam saat 7-də Xumar xanım öz doğum günündə sevənlərinə sürpriz edəcək və saat 7 tamamda o rəsmi YouTube kanalında artıq mahnı hər kəs dinləyə biləcək. Artıq girib orada hətta bildiriş gözləyə bilərlər ki, bildirişi bassalar, mahnı yayıma çıxan kimi onlara mesaj gedəcək ki, bəli, mahnı yayımdadır. Mən mahnını dinlədim və mahnını təsiri altındayam hələ də. Möhtəşəm bir əsərdir. İlk dinləyənlərdən biri sən ondasan. Bu mahnı deyil, bu əsərdir. Aha. Möhtəşəm bir Xumar əsəridir. Yəni, deyim də, növbəti hit gəlir, növbəti trend bir gəlir. Bəli, buna heç bir şübhəmiz yoxdur. Çünki Xumar xanım oxuduğu bütün ifalar hitdir və trendə düşməyi bacarır. Həqiqətən də gec-gec çıxardır mahnını, amma deyirik, az çıxardıram, amma saz çıxardıram. Bax, belədir Xumar xanım. Həqiqətən də əminəm ki, bu mahnısı da seviləcək, çünki buna heç bir şübhəmiz yoxdur. Xatırlayıram burada qonaq olan zaman necə həyəcanla və həvəslə həmin o mahnının hazır olmağını gözləyirdi və sizi sevir də Xumar xanım. Mən də bilirəm ki, siz də Xumar xanımı sevirsiniz. Xumar xanım, bir daha təbriklər, yeni yaşınız xeyirli, düşərli olsun. Mübarək olsun. Bəli, biz isə davam ediriksə, ənənəmizi pozmuruq. Bu gün də maraqlı xəbərlərlə gəlmişik və eyni zamanda bir-birdən maraqlı qonaqlarımız olacaq və bizimlə canlı bağlantı qoşulmaq istəyənlər üçün yenidən təkrarən özümüzə borc bilib telefon nömrələrimizi xatırlatmaq istəyirəm. 012 562 2023 bizim qaynar xəttimizdir. Bəli, canlı yayıma zəng edə bilərsiniz. Şəhər telefonlarından ödənişsiz zəng edirsiniz. Bizimlə canlı yayıma bağlanırsınız. Mövzularımızla bağlı fikirləriniz varsa, təklifləriniz varsa, hətta iradınız belə varsa zəng edib canlı yayımda bizə fikirlərinizi bildirə bilərsiniz. Bundan başqa bu günləri anonslardan da bilirsiniz ki, sizin üçün xüsusi hazırlanmışıq. Artıq mən fikir vermişəm, xəbərim vardı bir ənənə halını alıb ki, hər cümə burada bizim muğam ifaçıları qonağımız olur. Biz çalışırıq ki,
həftədə bir dəfə də olsa, yəni muğam sənətinə də, muğam ifaçılarımıza da, xanəndələrimizə də yer ayıraq. Bu çox önəmlidir, çünki muğam bizim musiqimizin, ümumiyyətlə musiqinin şah əsəridir və bugün də elə şah əsərini ifa edənlər burada olacaq. Anonslardan bilirsiniz, Babək Niftəliyev və Aytən Məhərrəmova. Birazdan studiyamızın qonağı olacaqlar. Amma İsa, ənənəmizi gəl pozmayaq. Maraqlı xəbərlərimiz var. Bir neçəsini artıq tamaşaçılarla müzakirə eləyək, sənə müzakirə tamaşaçılar məlumatlı olsun. Belə ki, başlayaq Faiq Ağayevdən, xalq artistimiz Faiq Ağayev. Əvvəl-əvvəldən salamlayırıq, sabah xeyir olsun. Belə ki, Faiq Ağayev bütöv toylara getməkdən müvəqqəti olaraq imtina eləyib. Bu barədə sənətçinin köməkçisi Cabir Əliyev məlumat verib isə. O bildirib ki, bu qərarı Megastar 20 miqyaslı konsert layihəsinə hazırlaşdığına görə edib. Nəhayət 20 miqyaslı bir konsert gözləyirik. Bu konsert baş tutacaq və biz orada minəm ki, ilk sırada olacağıq. Bəli, Cabir Əliyev qeyd edib ki, həkim məsləhəti ilə səsin qorunması üçün konsert bitən müddətə kimi xalq artisti toy məclislərində yalnız yarım saatlıq çıxışlarla iştirak edəcək. Qeyd edək ki, Faiq Ağayev özəl məclislərdə və toylarda yarım saatlıq çıxışı üçün xüsusi şov belə hazırlayıb isə. Xalq artisti 12 nəfərlik heyətlə, rəqs qrupları və musiqiçilərlə birlikdə məclisi əsl konsert səhnəsinə çevirir. Bəli, əslində son vaxtlar mən fikir verirəm, toylar bir növ konsert, sanki yerini konsertdən əvəzləyib. Son dövr deyil, bu artıq bir neçə ildir bu formada gedir. Bir neçə il, yəni ənənəni səncə kim başlatdı isə? Ənənəni səncə kim başlatdı? Hansı sənəsi başlatdı? Ənənəni mən bildiyimə görə, mən gördüklərimə görə Aygün Kəzmova başladı ilk olaraq yarım saatlıq bu məclislərə. İki musiqiçi ilə getdi, yəni o bir bunun ənənəsini qoydu artıq. Ona qədər var idi, kimlərsə hansısa tədbirlərdə bəli, gedirdi rəqqaslarla, musiqiçilərlə, bu ənənə deyildi artıq. Yəni, tutaq ki, önəmli bir məclisdir, önəmli bir şəxsin övladının xeyrişidir, bəli, orada ara sıra, ildə, ayda, iki dəfə, üç dəfə, yəni belə hadisələr baş verirdi. Amma Aygün Kəzmova bunun bir təməlini qoydu ki, bütün məclislərə iki musiqiçi ilə getdi və o musiqiçilər musiqi aləmində çox tanınan adlı-sanlı musiqiçilərdir. Yəni, onları tanımayanı yoxdur. Yəni, necə Aygün Kəzmova sənətinin zirvəsindədirsə, o yanında olan musiqiçilər də öz sənətlərinin zirvəsindədir. Daha sonra Aygün Kəzmova bir ənənə halına çevirdi ki, bütün toylara rəqqaslarla getmək. Yəni, buradan bunu bəzi müğənnilər deyir ki, Aygünə qədər filan kəs gedib, bəli, Aygün Kəzmova qədər də olub, elə Aygün Kəzmova da olub ki, bəzi tədbirlərə ara sıra, məsələn, çox önəmli bir tədbirlər olanda orada, bəli, belə bir performans hazırlayırdılar. Amma Aygün Kəzmova artıq bunun bir bünövrəsini qoydu ki, mən bütün iştirak etdiyim məclislərdə bir səhnə yaradıram, bir şov yaradıram, bir konsert verirəm. Bunu Aygün Kəzmova etdi, bunu məncə danmaq lazım deyil. Heç kəsində, yəni, xətirinə dəyməsin ki, bunu Aygünə qədər filan kəstər edib. Bəli, Aygünə qədər elə Aygün özü də edib bunu. Aygün Kəzmova özü də tədbirlərdə olanda bəzən çıxıb musiqiçilərlə, bəzən rəqqaslarla. Bəli, dəfələrlə şahid olmuşuq. Amma bunun heç kim təməlini qoymamışdı ki, bəli, bir müğənni gələndə belə bir şov yaradır səhnədə. Bu yox idi. Bunu Aygün Kəzmova etdi. Əslində, bu gözəl bir təşəbbüsdür. Deyərdim ki, bir yenilikdir. Bax, artıq neçə sənətçilərimiz toya konsert kimi gedirlər. Və mən deyərdim ki, toyda olan o məclis sahibləri olsun, qonaqlar olsun, onlara da fərqli gəlir. Çünki nə qədər standart olar, eyni müğənni gəldi, yarım saat oxudu, çıxdı, getdi, başqası gəldi. Amma müğənni gələndə bir insanlar o yeməyi kənara atıb, diqqətlə səhnəyə baxmaq istəməlidir. Yox, o musiqiçilər, o rəqqaslar heç bir havaya gəlmir. Yəni, o Aygün Kəzmovanın yanında rəqs edib deyəni havaya gəlib deyəmir orada. Amma onu hər adam da eləmir də. Hər birinin qanararı var. O musiqiçilərdən tutmuş, rəqqaslardan tutmuş, komandadan tutmuş. Hər birinin haqqı ödənməlidir ki, onlar gəlsinlər, orada rəqs eləsinlər, musiqisini ifa etsinlər. Yəni, o biri müğənnilər daha çox qazanc düşünür. Mən belə başa düşürəm. Bilirsən, bunun hər dəfə biz baxsaq, o deyilərə, daha hərdən müəllimlər deyir, Aygün Kəzmova hər şey edib də, biz neydə yaxı? Yəni, hər şey edib də, hamımızdan öncə gəlib, hər bir yeniliyə də imza atıb. Yəni, Aygün Kəzmova göstərir ki, hələ indi də mən istəsəm, nəsə bir şey eləyə bilərəm, hər zaman cığır, yol açan olub,
İndi də açır, mən indi baxıram ki, ondan sonra da var. Əslində, gözəl bir təşəbbüsdür. Gözəl bir addımdır ki, bəli, nə yaxşı, tək ki, sənətlə sənətçilər rəqabət aparsınlar. Mən bunu dəstəkləyirəm və alqışlayıram. Əslində, İsa, mən sənə bir şey də deyim. Niyə bizim bəzi müğənnilərimiz düzdür, mahnılar oxuyurlar, iş görürlər, amma sevilmirlər. Bax, çox düzgün vurğuladın, Aygün xanım, gör nə qədər işçiyə pul verir, maaş verir, gündəlik o insan getdiyi məclislərdə, əlbəttə ki, pul alır həmin o işçilər, rəqqaslar olsun, musiqiçilər olsun, prodüser olsun. Amma bəzi müğənnilər var ki, prodüserə belə pul verməyə canları çıxır. Deyilə elə, hətta mən müğənnilər tanıyıram ki, getdikləri məkanlarda bilirlər ki, hansı səs rejissoru olacaq, prodüser dəvət etmir ora. Elə həmin səs rejissoruna iki qat elə bir maaş verir də, həm düşünür ki, iki nəfərə pul verməkdənsə bir nəfərə verirəm, səs rejissoru elə mənim mahnımı versin, planşeti gətir qoru yanına. Səs rejissoru da bilir axı, yəni tamada olmasa məclislərdədir, bilir hansı müğənnə, hansı mahnı oxuyacaq. O da rahatı mahnını verir, çıxanda da bir 15-20 adım verir, çıxır gedir. Ona görə ki, bax bu müğənnilər sevilmirlər, ona görə ki, qabağa getmirlər. Onların yəqin büdcəsi o qədər çox da yaxşı pul alanlar da var, yarım saatı toy 3000 manat pul alanlar da var, 4000 alanlar da var, amma əlləri gəlmir simicilikdən. Əlləri gəlmir. Simicdilər. Gələ bir dəfə bir mövzu qoyaq, simic müğənnilər. Kimlərdir simic müğənnilər? Bu əslində tamaşaçıların da fikri maraqlılar. Şov biznesdə tanıdığınız, bildiyiniz, mən əminəm ki, artıq şov nümayəndələri elə olub ki, bütün insanlarla yaxın təmasda olmağı bacarlar, məclislər olsun, hətta dostluq eləyənlər də var. Kimlər sizə görə simicdir? Yəni, bu sualın cavabını bizimlə hal-hazırda aşağıda yazılıb nömrələrimiz. Ora zəng eləyin, deyin, görək, simic müğənni kimdir? Səs çoxluğundan həmin o simic müğənni mütləq növbəti həftədə dəvət edirik. Yığdı. Kimlər ki, ayrılıb müğənnilərindən, oy, nələrini danışarlar. Prodüserlərin yaralı yeri da deyək. Nələri danışarlar o prodüserlər yanından ayrıldığı müğənnidən. Aha. Bu bir zarafatdır, bu mövzumuz bu deyil, simic müğənnilər deyil mövzumuz. Amma maraqlı olardı da tamaşaçıların fikri. Sizə görə simic müğənni kimdir? Tamaşaçı nə bilsin? Niyə bilmirlər ki? Bütün günü zəng elə toya dəvət eləyirlər. Necə yəni? Məclisə də az günü dəvət eləyirlər. Hədiyə olaraq dostunun toyuna hədiyə olaraq göndərilir. O qədər illər var ki. Niyə bilmirlər ki? Bilirlər, yaxşı bilirlər. Sənə mənə yaxşı bilirlər. Dəvət edəndə hardan biləcək simic deyil? Pul baxımından. Yəni endirim edir etmir. Endirim edir. İsa, sənə bir şey deyim. Yox, simici necə bilə bilər tamaşaçı? Bilirsən də, nə var ki, zəng gəlsən, deyəsən ki, endirim elə. Niyə etməlidir ki? Yox, o qədər eləyənlər var ki. O qədər eləyənlər var ki. Edirsə simic deyil, etmirsə simicdir. Əlbəttə. Heç bir məntiqə sığmır. Niyə ki? Nə bilirsə, bəlkə endirim etmir, o endirim etmədiyi məbləğə. İndi mən sənə bir söz deyim də. Endirim etmədiyi məbləğə aparış. İndi həmin o qonaq məclis sahibi durub. Müğənnini deyir 4000, 4000-ini versin, o da aparsın işçilərinin pulunu versin. Elə müğənni var ki. Ev yiyəsi pulu kəsəndə müğənni də məcbur olur, işçinin pulunu kəsəndə. Elə müğənni var ki, durub, məsəl üçün, Aygün xanıma deyə bilməz ki, Aygün xanım oradan bir 500 manat endirim elə, onu deməz ki, baxır kimə də, yəni başa üstün sən nə demək istəyirəm. Müəyyən kateqoriyalar var da isə. Kateqoriya. Canım mənim. Sağ ol ki, bunları yaxşı bilirsən. Nəysə, davam eləyək digər. Bizim sujetimiz var mı? Sujetimiz var, var. Bir sujetimiz var. Sevda Yəhyəyevadan, bizim əzizimizdən, bizim müxbirimiz Eman Sevda Yəhyəyevadan gözəl bir, kiçik bir açıqlamaları var. İstəyərdim elə ilk öncə Sevanı dinləyək, daha sonra şərh edək. Bəli. İşdəndən o mahnıya vurulmuşdum 24-7. Çünki sözlər mənə çox fərqli, maraqlı gəlmişdi. Bəyənənlər çox oldu, bəziləri də bəyənmədi. Növbəti Tərlan Məmmədhüseynovun bəstəsi olacaq. Onun ardınca isə Faiq Cücədinovdan mahnı ifa edəcəm. Bəziləri deyir ki, bu Sevda xanım üçün zəif parçadır. Nə düşünürsünüz? Kəsin öz fikri var, bu da normaldır. Ona görə hər kəsin fikrinə hörmətlə yanaşıram. 24-7-yə görə bir fotosessiya elədiniz, lakin bu bir mənalı qarşılanmadı. Sizcə bunu ana olduqdan sonra mı sizə belə vurğuladılar? Əslində, mən həmişə giyinmişəm belə giyimlər. Son fotosesiyamı çox bəyəndim. Maraqlı bir Sevda Yəhyəyeva təqdim etdi. Bu yaşıma qədər heç bir estetik etməmişəm və bunu alnı açıq deyə bilərəm. Dodağıma biraz toxunuşlar oldu. Ona görə ki, yaş ötdükcə dodaqlar başlayır nazik olmağa. Yəni, o qədər də az olub ki, görürsünüz, yəni, üzümə toxunuşlar olanda bu abartılı və qorxulu görsənməsin. Hər bir insan özündən çıxanda, yəni, mülayimlikdən əsas əlamət qalmır. Bu da əlbəttə məndə çox vaxt iş prosesində olur. Əsəbləşəndə indiki görünüşümün tam tərsi olur. Bir müddət sanki kariyeraya ara vermişdiniz. Mən hətta birinci hamiləlikdə də mən iş gördüm, yeni mahnı, fotosessiya təqdim etdim. İkinci hamiləliyin böyük həftələrində olanda mən klip çəkdirdim, mahnı oxudum. Yəni bunları niyə demirsiniz?
axtarışdaydım, mahnı axtarırdım, amma o deməkdir ki, mən oturmuşdum. Ailəmi çox sevirəm, sonra gəlir mənim işim. Çalışıram ki, hər ikisini davam etdirim. Bəli, sevdanı doğrudan çox sevirəm, Elyar. Sevdadan hər dəfə insana bir pozitivlik gəlir, bir pozitiv enerji gəlir. Hətta orada mən baxdım ki, Emmanın ona bir-iki qıcıqlandıran sualı da oldu. Onu belə xüsusi məharətlə çalışdı ki, heç kəsin qəlbinə dəymədən, heç kəsin xətinə dəymədən pozitivliklə bir cavab versin. Buradan salamlayıram Sevdanı. Salamlayırıq Sevda xanımı. Xətin dünyalar qədər istəyirəm. Çox düzgün vurğuladı fikirlərini, hər şeyi, hətta fikir verdin dodağında etdiyi incə toxunuşa belə dedi ki, bəli, etmişəm. Yəni demədi ki, yox, mən heç nə etməmişəm, məndə estetik yoxdur falan. Dedi ki, bəli, dodağımda cüzi yaşla əlaqədar nəsə bir balaca etmişəm. Bu səmimiliyinə görə mən deyim, Sevda sevilir. Hər şey olduğu kimi. O, biz burada müzakirə etmişdik səninlə onun bəli, fotosessiyasından geyimini və Sevdanın tərəfində olduğumuzu bildirmişdik. Hətta o suala belə Sevda özü cavab verdi, cavab bildirdi. Amma əslində mən əminəm ki, Sevda bilirdi ki, onun o geyimini bəyənməyənlər çox idi. Bəlkə də görüb, bəlkə də oxuyub, yəni mümkün deyək ki, oxumasın, ya da ki, onu atıblar ki, bax, haqqında bunu yazılar. Amma Sevdada həqiqətən xüsusi bir tərz var. Mən gör, neçə illərdə artıq biz mütəmadi olaraq müsahibələr alırdıq, mütəmadi olaraq söhbətlərimiz olurdu və bu xanım həqiqətən də hər zaman öz mədəniyyətini, öz işlətdiyi sözü bilir ağzına nə çıxardır. Ona görə mən Sevdanı qalmaqallarda çox nadir hallarda görərdim. Özü qalmaqal etmirdi, bəlkə də nəsə söz atardılar, amma ona da humanist bir, yumuşaq bir cavab verərdi. Burada amma bir şey diqqətimi çəkdi. Bəlkə də ola bilsin ki, ana olduqdan sonra kilo alıb sanki o hiss olunurdu üzündə. Yox, kilo almağını hiss etmədim. Kilo almağını Sevdanın üzündə mən onu hiss elədim. Həmişə yumru olub. Həmişə yumru olub, amma yəni həmişə deyə olmayıb, yəni arıq olub. Görə bilirikmi bu arxadakı monitorda Kamran bəy alınırsa? Mən çox xahiş elədim. Alınırsa, indi bu monitorda kilolu göstərəcək də. Yox, mən o monitorda baxdım. Etiraf edək ki, bu monitorda onu kilolu göstərəcək. Mən amma hiss elədim ki, kilo var idi. Düzdür, tam belə kamera çəkməyib onun ki, baxım. Əslində, olsa daha yaxşı olardı elə görüntü, biz baxaq. Amma kilolu olsa, mən inanmıram Sevda o fotosessiyanı tək qısa pəncə ilə falan etsin. Məncə amma qısa pəncə öz güvəni biraz enli idi, məsələ deyəyim. Öz güvəni var ki, o geyimləri daşıya bilib, mən belə düşünürəm. Yox, elə yox. Müsahibəni, Kəmran bəy, müsahibəni alınırsa elə bu arxa monitora verək, biz görərdik. Həqiqətən mənim arxadır. Amma... Alo, sabahınız xeyir olsun. Sabahınız xeyir olsun. Sabahın xeyir, ürəyim. Ay can, sabahınız xeyir. Can, biz sizə can deyək. Mən sizi kimi balalara, balama da, sizə də qurban olum. Çox sağ olun, olun təşəkkür edin. Bu... Nə olar bir dənə sona bülbülləri orada çəsləndirəndə, saqqala qarmış. Biz sizi yaxşı eşidə bilmirik. Sona bülbüllər mahnısını, mən belə eşitdim. Sona bülbüllər mahnısını eşitəcəsiniz. Sona bülbüllər, nə olar xahiş edirlər. Bay, indi saat 11-in yarısında gözüm əməliyyat olub, masallıya, masallıdan zəng eləmişəm. Həkimə çıxacaq. Nə olar bir dənə sona bülbülləri orada səsləndirəndə, nə olar? Baş üstə, Allah sizə şəfa versin. İnşallah əməliyyatınız uğurlu keçsin. Elə amin. Qonaqlar... Keçmişəm, əməliyyat. Bakıda neftçilərdə əməliyyat olmuşam. Keçmişsiniz, nə gözəl, nə gözəl. Allah şəfa versin sizə, elə sizin ürəyinizcə olacaq bugün, çünki qonaqlarımız bəli, elə ifaçılardır ki, elə sənətkarlardır ki, onlar üçün saatın, səhərin, günortanın, axşamın heç bir fərqi yoxdur. Canlı-canlı, qısa da olsa sizin üçün sona bülbüllər mahnısını mütləq ifa edəcəklər. Artıq mesaj çatıb yəqin ki, bizim sənətkarlara. Telefon bağlantısı bitir. Təşəkkür edirik zənginizə görə. Təşəkkür edirik. Bəh, bəh, bəh. Dəyərli tamaşaçımıza deyək ki, bununla bitmir. Qonaqlarımız bugün burada əməkdar artistimiz Babək Niftəliyev və
Məhərrəmova Aytən olacaq. İkisindən də xahiş edəcək. Hansının ürəyi istəsə, istəsə əlaq bir yerdə sizin üçün bu Sona Bülbüllər mahnısını qısa parça ifa edəcəklər. Bəlkə deyirəm, misal, vaxtımız varkən elə qonaqlarımızdan birini dəvət eləyək. Edək. Çünki hər ikisi buradadır. Həqiqətən də mən istəyirəm ki, onları çox gözlətməyək. İlk olaraq istəyirəm başlayaq. Respublikanın əməkdar artisti, hər birimizin sevimlisi, siz də sevirsiniz. Həqiqətən də o bəyin özünə məxsus bir mədəniyyəti var, öz ağırlığı var, hər zaman da bunu qoruyub saxlamağı bacarır. Mən istəyirəm ki, əməkdar artist Babək Niftəliyevi öz ifası ilə studiyamıza dəvət edək. Başım üstə dalğalanan, qurban olum bayrağına. Ana yurdum Azərbaycan, qurban olum torpağına. Başım üstə dalğalanan, qurban olum bayrağına. Azərbaycan mərdumlar, diyarıdır, vətənidir. Nizaminin, Füzulinin, Nəsiminin vətənidir. Azərbaycan nigarımın, Həcərimin vətənidir. Babəkimin Koroğlumun, Azərbaycan vətənidir, Babəkimin Koroğlumun, Azərbaycan vətənidir. Qəhrəmənlər diyarıdır, dahilərin diyarıdır, hər qurun gələcəyə bir yol açır Azərbaycan. Qəhrəmənlər diyarıdır, dahilərin diyarıdır, hər qurun gələcəyə bir yol açır Azərbaycan. Yaşa, yaşa Azərbaycan, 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 torpağına qurban olum, Azərbaycan, Azərbaycan. Yaşa, yaşa Azərbaycan, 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 torpağına qurban olum, Azərbaycan, Azərbaycan. Vətənimin hər qarışı çox gözəldir Azərbaycan, hər çağına canım qurban, yaşa yaşa Azərbaycan. Vətənimin hər qarışı çox gözəldir Azərbaycan, hər çağına canım qurban, yaşa yaşa Azərbaycan. Azərbaycan mərd oğullar diyarıdır, vətənidir, Nizaminin, Füzulinin, Nəsiminin vətənidir. Azərbaycan nigarımın, Həcərimin vətənidir, Babəkimin Koroğlumun, Azərbaycan vətənidir. Babəkimin Koroğlumun, Azərbaycan vətənidir. Qəhrəmənlər diyarıdır, dahilərin diyarıdır, hər qurum gələcəyə bir yol açır Azərbaycan. Yaşa yaşa Azərbaycan, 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 torpağına qurban olum, Azərbaycan, Azərbaycan. Yaşa yaşa Azərbaycan, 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 torpağına qurban olum, Azərbaycan, Azərbaycan. Qəhrəmanlar diyarıdır, dahilərin Bravo. Sabahınız xeyir olsun. Xeyir olsun. Biz təşəkkür edirik. Ona sözdür. Biz təşəkkür edirik gəldiyiniz üçün. Çox sağ olun. Bizi efir vasitəsilə izləyən tamaşaçılarımızı salamlayırıq. Günləri xeyirli, uğurlu olsun. Hər zaman gülərüz olsunlar, mehriban olsunlar.
Azərbaycanımız hər zaman sülh içində, əmnamanın içində olaq və xalqımıza hər zaman sabahınız xeyir olsun deyək və onlara gözəl nəğmələr bəxş edək. Bu sözə ancaq amin deyə bilərik. Amin, amin inşallah. Amin. Nə var, nə yox, işlər, yenilər. Şükür, həmd olsun Allaha, biz də öz işimizdə, gücümüzdə. Bildiyinizə görə mən Azərbaycan Milli Konservatoriyasında dərs deyirəm. Bəli, bəli. Və çoxlu sayda tələbələrimiz var. Asəf Seynallar da Musiq Kolejində dərs deyirəm. Orada da bizim tələbələrimiz var. Yəni, bizim milli musiqimizə dövlətimiz tərəfindən böyük diqqət qayğı var. Bilirsiniz ki, Azərbaycanımızda bəli, bəli. Bizim muğamlarımız, muğam müsabiqələri və beynəlxalq müsabiqələr keçirilir və artıq bizlər də ev sahibliyi edirik və şükürlər olsun bugünkü günlərə ki, yəni yeni-yeni gənclərimiz ərsəyə gəlir və yeni-yeni gənclərimiz üzə çıxır yeni səslər və orada bilirsiniz ki, həm də tar, kaman, bəli, bəli. Qanun, nağara, balaban bizim milli bəli, alətlərimiz bəli. Ki var, yəni onlarda da istedadlı üzə çıxırlar onlarda. Hətta bu yaxınlarda Zaur Nəbioğlu gilin verilişində izlədim sizi. Oğlunuz da oradaydı. Bəli, bəli. Salamlayıram burdan o gül balanı. Çox salamlayıram. Allah saxlasın. Allah cəmi bütün balaları qorusun. O qədər maraqla baxdım, o qədər maraqla. Eyni saatlik deyilə televizyon izləmək imkanı olmur. Bəli, bəli. Getdim evdə, həm YouTube-dan baxdım, həm Instagram-da qarşıma çıxdım. Çox sağ olun, sağ olun. Dedim, maşallah, doğrudan da öz kökü istə bitər. Buna deyərlər, istedaddan istedad yaranar. Allah saxlasın, inşallah daha da uğurları çox olsun, daha da uğurları bol olsun. Çox sağ olun, təşəkkür edirəm. Elə onu da qeyd edeyim ki, yəni övladlarda söz düşdü. Allah bütün övladları qorusun, olmayanlara qismət olsun. Baxdım, gördüm ki, bunların səsi var, yəni istedadları var. Yəni, mən özüm fikirləşmişdim ki, əgər istedadları olsa, əgər bunların səsi olsa, yəni bunları yəni, saxlamayacağım. Yəni bunları inşallah ki, musiqi sahəsinə yönəldəcəm. Və Mehdi balamız, Mehdi Cavidan, Bülbül adına Orta İxtisas Musiqi Məktəbində oxuyurlar. Maşallah. Buradan da efir vasitəsilə bizim xalq artistimiz profesor, gözəl dirijorumuz Teymur Göyçəyevi salamlayıram. Bülbül adına Orta İxtisas Musiqi Məktəbinin bütün heyətini salamlayıram və Mehdi vokal janrında ifa edir. Yəni onu özüm yəni fikirləşdim ki, bunun səsi daha vokal janrına. Bir peşəkar kimi yanaşdı artıq yəni, uşaqlara. Kimi, yəni gördüm ki, bunun səsi vokal janrına üzrə, yəni daha necə deyim, tutarlıdır, daha önəmlidir. Və amma Cavidan balam isə mənim yolumu davam edir. Xanəndəlik üzrə müəllimlərinə də təşəkkürümü bildirirəm. Bəli. Bir məqamat oxumaq istəyirəm, bu şou camiyəsində ümumiyyətlə məşhurlardan söhbət gedir. Övladlarında hansısa bir musiqi istedadı olanda çalışırlar ki, onu uzaqlaşdırsınlar, yəni şou biznesə gəlməsinlər. Sual ünvanlayanda ki, niyə istəmirsiniz şou biznes? Çox çətin tərəfləri var, problemlər çoxdur, istəmirik uşağın başı ağrısın. Xanəndəlik sahəsində necə, xanəndəlik sənətində necə, yəni çətin tərəflər varmı? Yəni? Əlbəttə ki, bütün sənət, bütün peşələr çox çətindir, həqiqətən. Kimsə deyə bilməz ki, bu peşə asan bir peşədir. Hər bir işin öz çətinliyi var. Sizin işinizin, çünki necə deyim, neçə illərin üzdə olanlarısınız, Allah sizləri qorusun. Təşəkkür. Yəni sizlər də öz sənətinizdə öz çətinlikləriniz var, öz hazırlaşmalarınız var və bir qonaq dəvət eləyəndə və onun haqqında ən azından bir nələrsə araşdırırsınız, baxırsınız, görürsünüz. İsa bəydə ki, maşallah, neçə illərdir ki, bu camiyədədir. Yəni, hər bir işin öz çətinliyi var. Məsəl üçün, mən xanən 11 yaşımdan oxuyuram. Mən, baxın, mənim indi həyatımın keçmə-keçdiyi yolları var. Düzdür, mənim lap körpəçilik vaxtlarımdan mənim sənətə böyük marağım olubdur. Bilirsiniz, məcburi köçkünçülük həyatı çox çətin. Yəni, gəldik sonra kəsibçılıq həyatı çox çətin. Amma çox şükür ki, bugün bütün bəli, torpaqlarımız bəli, azad olub. Min şükür, min şükür olsun. Bəli, Allah cəmi şəhidlərimizə rəhmət eləsin. Qazilərimizə şəfa versin. Müzəffər Ali Başkomandanımıza Allah qorusun. Artıq biz o 30 ildə çəkdiyimizi bir Allah bilir. Min şükürlər olsun bugünkü günlərə. Və artıq biz Qarabağ torpağında, eynən, Qarabağ şikəstlərimizi, Sarıqəlimizi, Şuşanın dağlarını ifa edirik. Və bu da qalib xalqın, qalib vətəndaşlarıyıq. Onu qeyd edeyim ki,
söhbət sənətdən düşdü, bu çətin peşədən düşdü. Ona görə məsələn mən də özüm özlüyümdə 5 illik saz musiqi məktəbini bitirmişəm. 4 illik Asasiyanalı adına musiqi kollecini bitirmişəm. 4 il Milli Konservatoriyamızı bitirmişəm. 3 il magistraturamızı bitirmişəm. Yəni siz yəni mən həyatımı yəni musiqiyə sərf etmişəm. Və buna görə də heç peşman deyiləm. Şükür bugünkü günə dövlətimiz tərəfindən qiymətləndirilirik. 2014-cü il cənab prezidentimiz tərəfindən təxtada layiq görüldüm. Yəni bu da bizə bir stimul verir, bizə bir həvəs verir. Yəni amma mən baxdım ki, övladlarımın istedadı var. Yəni istəmədim ki, onlar batsın. Sonra məni dinləyərdilər ki, böyüyəndə ki, ata məni niyə bu sahədən uzaqlaşdırmısan? Mənim böyük həvəsim vardı. Mən körpə vaxtı yaxşı oxumuşam, mənim bu kadrlarım var. Yəni bunu mənə göstərə bilərdi. Ona görə hələlik davam etsin. Yəni artıq bir neçə dillərdə artıq öyrənirlər ki, maşallah. Xarici ölkələrdə yəni təhsillərini Mehdi balamız davam etsin. Çünki birinci yerlərin, qranprilərin qalibləridir. O maraqlıdır. İndi uşaqlar istəsə də indi hər halda atadan baxıb o stimul alırlar. Deyək ki, biz də belə bir tanımış ola, belə bir sənətkar ola. Və onların daha böyük məsuliyyəti var. Sizin övladlarınızı, yəni övladınızı necə bir hansı sənətdə görmək istəyərdiniz? Təbii ki, nəçə olmaq, hansı peşənin sahibi olmasını istəyərdim? Mən elə istəyərdim ki, öz sahələri üzrə, yəni biri xanəndə olsun, mənim yolumu davam etdirsin. Yəni Kəlbəcərdə bir o qədər xanəndə olmayıbdı. Demək olar ki, düzdür, bir çox xanəndələrimiz olub, ancaq ki, üzə çıxan olmayıb. Adətən səslər olubdur. Məsəl üçün, mənim atamın da gözəl səsi var. Ancaq ki, bu bilməyib ki, bunun səsi var. Yəni, bir deyən də olmayıb, belə çəkən də olmayıb. Çoxu saza, sözə meyilli olubdur. Çünki gözlərini açıb Dədə Şəmşir görüblər. Bizim gözəl aşıqlarımız var. Azərbaycanımızın adlı sanlı aşıqları var Kəlbəcər elinin. Yəni, amma xanəndəli üzrə biraz çox zəif olub, çətin olub və mən üzə çıxandan sonra nə qədər Kəlbəcərli artıq xanəndələr var, tara gedən var, musiqi məktəblərinə gedən var, yəni milli musiqimizə söykənirlər. Və mən istəyərdim ki, elə Mehdi balamız vokal janrında Azərbaycanımızı təmsil eləsin. Nə gözəl. Xarici ölkələrdə və Cavidan balamız da mənlə çiyin-çiyinə çalışsın. Belə deyim. Aha. Əslində gözəl bir işdir, amma uşaqlar özləri də daha ağır məsuliyyəti hiss edirlər. Çünki nə etsələr, üzərlərində bir ad var, Babək Niftəliyevin övladı. Hər bir doğru addımı da, səhv addımı da birbaşa atalarına təsir edəcək. Ona görə iki qat məsuliyyətli olmalıdırlar. Bir addım atanda daha çox, bir var addım atırsan öz adına, öz adına yazılır, bir var addım atırsan atanın adına da yazılır orada. Amma əminəm ki, çox vacib bir məqam da var ki, onlar sənətdə o zirvəyə gələcəklər ki, artıq onların Babik Niftəliyevin oğlu deməyəcəklər. Bəli, bəli. Yəni, bu çox önəmlidir. İsa bəy, sözünüzə qüvvət. Mən həmişə övladlarıma demişəm ki, bax, mən çalışmışam, öz gücümə gəlmişəm. Yəni, atam usta olubdur. Yəni, düzdür, birinci valideynlərimdən dəstək görmüşəm, müəllimlərimdən dəstək görmüşəm. Allahımızın bugünkü gününə şükür. Amma demişəm ki, heç vaxtı deməyin ki, Babək Niftəliyevin övladıyam. Yəni, öz adınızla. Əslində, o bir şərəfdir onlar üçün. Onu şərəf olaraq deyirlərsə də şərəf kimi deyirlər. Yəni, mənim atam Babək Niftəliyevdir. Əlbəttə ki, fəxr edirlər sözsüz. Amma bir şey qeyd edeyim ki, yəni, birinci Bülbül adına orta ixtisas musiqi məktəbinə qəbul olanda oralar test imtihanı verdi. Yəni, tə orada baxmırlar ki, Babək Niftəliyevin tələbəsidir mi, ya oğludur mu? Yəni, orada filan vəzifəli şəxsin nəvəsidir mi, ya övladıdır mı? Yəni, orada fərq etməz. Əsas odur ki, testdən keçəsən. Bəli, testdən keçəsən. Yəni, bu sənət belədir ki, təsadüfi gələnlər olur bu sənətə. Amma bir şey qeyd eləmək olar ki, yəni, ömrünü, gününü, illərini bu sənətə sərf eləyən insanlar daha da mənə gəlir ki, öz təfəkkürü ilə, öz düşüncəsi ilə, öz musiqi bazası ilə üzdə qalıb və qalacaqlar. Amma bir şey də var ki, təsadüfi gələnlər olur. Aha, elə ona taxıldım qaldım. Təsadüfi gələnlər də olur, amma İrəliləyə bilirmi təsadüfi gələnlər? Yoxsa elə gəldiyi yerdə dayanırlar, geriləyirlər? Yox, elələri var ki, məsəl üçün, üzərində çalışır. Məsəl üçün, mən öz tələbələrimə deyirəm ki, səs olmaqla deyil.
nə qədər səsin olsa, 2 oktava yarım olsa da, 3 oktava da olsa, yəni zəhmət, zəhmət, yenə də zəhmət. Zəhmət çəkməsən, yəni o bütün peşələr elədir. Bütün sahədə yəni belədir ki, yəni əziyyət çəkməsən, öz üzərində işləməsən. Və siz öz üzərinizdə işləməsəniz bu günlərin burada olmarsınız. Təbii ki, bizim burada operator heyəti var, böyük bir komandanız var. Yəni rəhbərliyinizə də dərin təşəkkürümü bildirəm. Yəni bax, bunlar da əziyyət çəkməsə bu günlərin burada olmaz. Yəni həmişə yaxşılar qalır. Bu dünyada, bu həyatda həmişə yaxşılar öndə, yenə də öndə qalacaqlar. Çünki onların bazaları böyükdür. Belə deyim. Bizim növbəti bir qonağımız da var. Əgər vaxtımız varsa. Tamam, biz qonağımızı dəvət edək. Növbəti qonağımız da muğam ifaçısı, xanəndə Aytən Məhərrəmovadır. Sabahınız xeyir olsun. Xoş gəlmişsiniz. Sabahınız xeyir olsun. Tərəqqi medallı Aytən Məhərrəmovadır. Bəli, tərəqqi medalını bilmirdim, onu siz mənə dediniz. Təşəkkür edirəm. Opera və Balet Teatrının salisti, gözəl xanəndəmiz. Nə gözəldir, mən deyirəm, bilmirəm, fikir verim. Siz salamlayın, mən bir söz deyəcəm, buyurun. Mən də bildim, nəyi deyəcəksən. Mən də bildim, mən də onu deyəcəksən. Hər birinizi salamlayıram, sabahınız xeyir olsun. Sizin vasitənizlə televiziya tamaşaçılarımızı salamlayıram. Nə gözəl burada mənim əzizim, Babək qardaşım. Biz uşaqlıqdan demək olar bir yerdə böyümüşük, sənətdə bir yerdə addımlamışıq, sənətə bir yerdə gəlmişik. Sizləri də gördüm, şad oldum. Tanışlığımıza çox şadam. İlk dəfə bir bu deyəsən, birinci bir başlandı. Xanəndələr arasında olur. Bax, uşaqlıqdan bir yerdə olur və dalaşmırlar. Biz hər həftə görüşmürlər. Əlbəttə, hər həftə artıq bu neçənci həftədir ki, həftənin özü də 5-ci günü, cümə günü. Bizim xanəndə qonaqlarımız olur və nə xoş bizə ki, fərqli bir aura görürük burada. Yəni qonaqlarımız bizə 5 gündür canlı efirdir və hər bir sahədən aktyor, aktrisa, müğənni gəlir. Bir növ nə qədə olmasa biraz mehribançılıq olsa da baxırsan ki, biraz belə pafos var da. Pafosdan başqa da qonaq çağırarkən mümkünsə olmasın, onu dəyişin. Mümkünsə bu olmasın, bunu dəyişin. Axırda öz istədiyini deyir ki, filan kəs olsun. Yəni bururlar deyə uzaqlaşdırırlar. Mən üzr istəyirəm. Mən üzr istəyirəm dönə-dönə. Mən bilmirəm o sözü kimlər deyir və buna ixtiyarları çatırmı, çatmırmı, amma bizim ona ixtiyarımız çatır. Biz seçə bilərik qonağı ki, məsələn, Babək olsun, Aytən olsun, qeyrisi olsun. Çünki artıq 20 il təcrübəmiz var, zəhmətimiz var, xidmətimiz var. Siz də qonaqları deyirsiniz ki, mən filan kəsindən nəfərət çıxmaq istəmirəm. Yox, onda heç kəsindən demirəm, çıxmaq istəmirəm filan. Amma ola bilər ki, mənim sənətimin səviyyəsində olmaya bilər və mənə düz gəlməyə bilər. Mən o adamdan əlbəttə keyfirə zamanımı ayırıb, məqam, yəni, əlbəttə baxmışsınız. Olur. Yəni ki, bir də görürsən, televiziya işçisidir, yeni gəlib bu adam işinə, məlumatsızdır. Bilmir kimi, kiminlə salmaq olar. Bəli, ona görə də düşünürəm ki, mən nəyə görə o zamanımı ayırıb o efirə getmək... Kimlərlə məsələn çıxmazsınız? Bu estrada müğənniləri olur, yoxsa yeni gələn müğənnilər olur? Yox, ümumiyyətlə, biz qalmaqaldan bilirsiniz ki, yəqin ki, uzaqlıq başımız öz işlərimizə qarışır. Sənətkarla, yəni məsəl üçün, mən Babəklə niyə çıxmayım ki? Güclü ifaçıdır, niyə mən ondan... Əslində çox maraqlı mövzudur, bu mövzunu danışacağıq. Hal-hazırda qısa fasiləyə ayrılırıq, dərhal sonra birlikdəyik. Barışak
qışım olar yaz. Etmə mənə nazən, qoy yağmasın qar, gəl barışaq Möhtəşəm. Çox möhtəşəm. Həqiqətən. Gözəl ifa. Gözəl bəstə, gözəl ifa, gözəl bəli, təqdimat. Vüqar Mirzəyev və Orxan Mürvətli. Gözəl. Təşəkkür. Və Ayşən Məhərrəm var. Bizə baxdınız uzaqlara. Bu gün möhtəşəm bir gün olacaq mənim. Bəli, buna heç bir şübhəmiz yoxdur. Tamaşaçıların da ürəyincə olacaq. Çünki iki sənətkar, iki dəyərli səs bu gün qonağımızdır. Və mehribançılıqdan danışırdıq bayaq az öncə. Sözümüz yarım çıxdı. Biz qalmaqal salmalıyıq da həm bu. Amma həqiqətən bizə mənə şəxsən hər zaman maraqlı olubdu. Heç mi arada bir küsürlük, incilik olmub sizin bu sənətdə? Niyə olmur? Kəli Babəklə bizim aramızda da olub. Olur. Bacı qardaş arasında olmur. Nə üstündə? Danışın, nə danışın, nə baş verir? Heç yadımızda qalmıb. Aytan xanımın yadındadır deyəsən. Ciddi bir şey olmayıb ki, yəni bana bə unutsa da sizin yadınızdadır. Deyil. Vallahi yox. Yəni bu ailədə də olur, bacı qardaş arasında arasında da olur, ana-bala arasında da olur, bizim de aramızda olur. Ama esas odur ki, biz birbirimizin özünü sevirik, sənətini sevirik, şəxsiyyətini sevirik. Olur, məsəl üçün, mənim günahım olar, gələ deyərəm, Babək, bağışla məni, səhvdir deyilədim. Onun günahı olar, vallah olur da belə. Gəlib deyir ki, məsəl üçün, bağışla, bu burada səhv oldu.
Bəs sizdə olmur ki, məsəl üçün inci olursunuz, gedirsiniz hansısa bir verilişə və ya da bir müsahibə zamanı cavabınızı Babəkin məsəl üçün Axı bu düzgün deyil. Bax, sualı belə verildi. Şou aləmində inciliklərin səbəbini daha çox məlum olur ki, nə üstündə inciliklər? Ya efirdən nəsə bir söz atırlar, ya ərk edib nəsə bir söz deyirlər, gəlir belə bir gözlənilməz, bir böyük bir qalmaqala səbəb olur. Muham aləmində inciliklər, xanəndələr arasında inciliklərə səbəbi nə olur? Yəni, nədən başlayır yəni inciliklər? Mən bir şey qeyd edeyim də, İsa bəy. Yəni, muham hər bir sahədə inciliklər var və olacaqdır. Amma yəni bizdə belədir ki, yəni öz inciliklərimizi yəni efirə çıxartmırıq. Hə, çünki o sənəti olmayanlar məsəl üçün o qalmaqalı edirlər ki, biraz da populyarlaşsınlarmı, gündəmdə qalsınlarmı, bütün sosial şəbəkələr paylaşsın, falan, bəzi saytlar paylaşsın. Ancaq ki, yəni sənəti olanlar hər zaman kənarda öz işi ilə məşğuldur. Sənəti olmayan, yaddan çıxan ifaçılar ki, var ki, məsəl üçün, onlar elə küs məsələrdə deyir ki, bəlkə efirdə dalaşaq. Yəni, belə şeylər də olur. Həm də bizim danışmağa o qədər sözümüz var ki, yəni sənət haqqında bizim o qədər danışmağa sözümüz var ki, məsəl üçün, mən bayaq qulaq asıram doğrudan da, Babək başqa nə danışa bilər? Tələbələrimizdən danışa bilərik. Bəli. Məsəl üçün, mən operada işləyirəm. Operadakı fəaliyyətimdən danışa bilərəm. Nə bilim? Yəni, danışmağa da direktor danışmağa, mədəniyyətimiz haqqında, mədəniyyətimizi təbliğ edirik. Bəli. Onu da qeyd edeyim ki, bax, məsəl üçün, biz danışa bilərik Qətər ölkəsində bizim Azərbaycan mədəniyyət günlərimiz oldu. Bəli. Azərbaycan Mədəniyyət və Turizm Nazirliyinin və Heydər Əliyev Fondunun birgə layihəsi olan bizim Qətər ölkəsində mədəniyyət günləri qeyd olundu. Azərbaycan mədəniyyət günləri qeyd olundu. Və orada Aytən xanımla bir səhnəni bölüşdük. Nə gözəl. Və orada biz, necə deyim, Azərbaycanımızın gözü olan Qarabağ şəhərimizi bir yerdə ifa etdik və Aytən xanımın da bir özəlliyi də oldu ki, mövzum mənə maraqlı gəldi. Bir sənət nümayəndəsi olaraq, çünki Aytən xanımla 2005-ci il Muğam müsabiqəsində bir yerdə qalib olmuşuq. Yəni, Aytən xanım orada ərəb mahnısı ifa etdi. Məndən Mədəniyyət Nazirliyindən istədilər ki, bəs orada Qətər Mədəniyyət Naziri olacaq və biz istəyirik ki, orada ərəb mahnısı səslənsin. Və bir gün qalmış mənə ərəb mahnısı göndərdilər. Sözlərini bilir, əzbəriyə bilir. Əlbəttə, biraz çətin oldu, amma orada da köməkli elədilər. Köməkli elədilər, bəli, ərəb mahnısı da ifa elədi orada. Yəni, çox maraqlı bir səfər. Biz yəni danışmağa mövzumuz bunlar ola bilər. Kaş görüntüləri verərdiz bizə, kaş görüntülərimiz olardı. Nümayiş etdirərdiyi hal-hazırda. İnstagram səhifəmizdə hamısını paylaşmışdıq, yəni hamısı var idi orada. Yəni, amma sizi inandırım ki, çox möhtəşəm oldu. Gözəl bir kollektivlə getmişdik. 175-ə yaxın belə bir heyət var idi. Başqa kimlər var idi xanım? Bizim xalq artistimiz, gözəl vokalistimiz, dəyərli sənətkarımız Azər Zeynalov. Və bizim Respublikamızın əməkdar artisti Nərgiz Kərimova. Bəli. Vokalist xanımımız. Fərdə xanım da səhv etmirəmsə, vokalistimiz, bir vokalistimiz də var idi orada. Fatimə xanım, Opera Balet Teatrının solisti. Sonra bizim Aşıq Əli oradaydı. Sonra kimlər idi? Natiq Ritim qrupu. Ənvər Sadıqov. Ənvər Sadıqov. Çox böyük bir kollektiv gedib. Xalq artisti. Çox böyük kollektiv gedib. Fərhad Bədəlbəyli, Azərbaycan konservatoriyanın rektorudur da. Fərhad müəllim. Bəli, musiqi akademiyasının. Bəli. Mənə prodüserimiz deyir ki, hal-hazırda həmin bir yaxın bizə telefona bağlantı yaradan xanım bir də zəng eləyib, sizi görüb efirdə. Çox rica edir sona bülbülləri. Əgər indi alınırsa, indi alınmırsa qarşıdakı dəqiqələrdə. Sona bülbüllər deyiləndə Qədir Rüstəmov yada düşür. Qədir Rüstəmov deyəndə sona bülbüllər yada düşür. Biz siz oxuya bilərik, amma biz qədir olmayacaq. Toxunmaq istəmirsiniz. Biz özümüzük. Məsəl üçün, mən Babək Niftəliyevəm, Aytən Məhərrəmovadır, İsa bəydir, Elyar bəydir. Yəni, hərə çalışmalıdır ki, öz orijinalını. Düzdür, bizdə məsəl üçün toylarda mı, el məclislərində mi,
bəzi tədbirlərdə istəyirlər, oxuyuruq, onu yəni israr etmirik. Ancaq ki, elə ifalar var ki, toxunulmaz. Elə ifalar var ki, bəli, toxunulmazdır onun səsində. Biz nə qədər də istəsək, Qədir Rüstəmov kimi oxuya bilməyəcəyik. Çünki Qədir Rüstəmov böyük xanəndə olubdur. Allah qəni-qəni rəhmət eləsin. Bir çox ustad xanəndələrimiz var ki, dünyasını dəyişibdir. Möhürlü ifalar var ki, məsəl üçün onu düz müraciət eləyə bilərik, xoşumuz gəlir. Əla bir repertuardır. Ancaq ki, efirdən kənar. Toxunulmaz. Tamam, onda bizim o tamaşaçımıza bir sevginizi hansı bir canlı ifa ilə özünə məxsus bir tərzdə bir ifa ilə. Onu gəl reklamdan reklama qədər özləri fikirləşsin, reklam fasiləsində qərar versinlər nə ifa etmək istəyərlər. Ondan fikirləşmə sonra zamanı istəyirsiniz yəni. Fikirləşsinlər, məcbur eləməyək. İndi canlı yayımda bu dəqiqə ola bilsin, mahnı fikirləşərlər. Çünki ikisi də xanəndədir. Bəlkə bir-birinə gözəl daha duet ifa etmək istəyərlər. Gəl reklama qədər fikirləşək. Reklamdan sonra özləri qərar verər. Tamaşaçımız da ürəyincə olacaq 100% əminəm. Reklama mı ayrılırıq indi? Yox, reklama ayrılmırıq. Sadəcə Yox, fikirləşməyə ehtiyac yoxdur. Sadəcə olaraq hərəmiz tək-tək də ifadə edə bilərik. Bir məsələ var. Xanəndələr arasında cins şalvardan muğam oxuyanlar var mı? Ha, yaxşı mövzuya toxunur. Hərənin öz şəxsi fikridir. Yəni yavaş-yavaş gəlir, addımlayır zətənə. Var mı? Yəni elə bililəri. Ümumiyyətlə, varsa əgər bir xanəndə cins şalvarda muğam oxumalıdır mı? Ürəyi elə istəyir, elə oxuyur da, qurban olum. Varsa da, yoxsa da, Bilirsiniz necədir, mən bir şey də qeyd edeyim. Yəni, ola bilər, hərənin öz subyektiv fikri var. Ancaq ki, biz ustad xanəndələrimizdən, yəni nəhəng xanəndələrimizdən, bizim geyimlərimiz olubdur. Milli geyim, bizim lap klasik geyimlər söz düşsə. Milli geyim olub, smokinlə ifa etmişik, bu da var. Yəni, plastik geyimlər, yəni kostyum, qalstuk. Bəli, bəli. Yəni, məsəl üçün, başqa bir yerdə ola bilər ki, məsəl üçün, indi artıq düzdür, əvvəllər də bəlkə də olubdur, yəni sosial şəbəkələr olmadığına görə, internet dövrü olmadığına görə, ola bilsin ki, bunlar gündəmə gəlməyib, üzə çıxmayıb. Ancaq bugünkü gündə nə edirsənsə artıq oradadır. Amma bir şey də var ki, müasir zamandır və bugün dünya musiqçilərinə də baxsaq, baxırsan ki, çox sərbəst geyinirlər. Düzdür, biz o stereotipləri aşa bilmirik bəzən. Məsələn, biz eləmirik. Amma kimsə də eləyirsə də... Çünki muğam bizim kökümüzdür. Ola bilər, bizdə normal qəbul olunmaz. Çünki bəli, biz muğamımızdır. Biz Babək demişkən, öyrəşmişik onu klasik formada geyinməyə, milli formada geyinməyə. Biz özümüz xanım ifaçı olaraq. Mən, məsələn, deyək ki, konservatoriyaya işə gedəndə, tələbə qarşısına belə çıxanda, məsələn, mən yenə də klasik geyimdəyəm. Tələbələrim demək olar, sport geyimdə məni görməyiblər. Ən azından örnək götürməlidir. Müəllimindən, ustadından örnək götürməlidir. Məsəl üçün, biz orada istər cəmiyyətimiz içərisində necə davranırıq? Onlar artıq bizi müşahidə eləyir, bizi görür ki, biz də çünki ustadlarımızdan belə görmüşük. Məsəl üçün, xalqımızdan daha sadə, səmimi. Çünki həm də o insanın öz qanında olmalıdır, yəni süni yaratmaqla deyil. Amma Ayten xanım mövqeyini mən başa düşdüm ki, bu normal qəbul edir. Bu cin şalvarı. Bir şey qeyd edeyim, rayonlarımızın birində idi, bir neçə il bundan öncə. Mən istirahətə getmişdim. Gözəl bir dilbər göşələrimizdən biri olan rayonumuzdaydım. Və mən cin şalvardaydım, futbolkada, istirahətdəyəm. Güzel, indi çox adam deyir ki, Babək görən bu kostümü əynindən çıxardır. Bu görən şeylə çox olur, deyir. Çünki bilirsiniz, xalqımıza da maraqlı gəlir. Və rayonumuzdaydım, dincəlirdim və məni gördülər. Məni gördülər, dedi, Babək müəllim, onlar bir şəkil çəkdirdik. Bəs axşam övladımın toyudur. Bəs gələ bilərsinizmi ora? Məndə heç bir kostüm falan götürməmişdim. Dedi ki, gələ bilərs, dedim, valla yox. Dedi, niyə? Siz ki, buradasınız? Dedi, bizdə kostüm var. Dedim ki, valla mən kostümü filanı, köynəyimi götürməmişəm. Ona görə mən bu cin şalvarda, bu futbolkada mən ifa eləyə bilmərəm. Mənə üzr istəyirəm, özlə, həm də toy. Məsəl üçün, bir kampaniya olarsa, orada bəzi halda oxumalı. Amma toyda, xalqın qarşısında olmaz. Dedi, valla, nə qədər istəyirsiniz pul verin. Hətta belə şey deyilədi, dedi ki, 5000 verirəm sənələ ki, bircə nömrə oxu git. Gedib bir dənə kəştim alardı da. Valla dedim, mən sənətimi pula sata bilmərəm. 5000-dən yəni imtina elədi. Yox, imtina elədi. Dedi, bircə mahnı oxu git. Dedim, valla oxuya bilmərəm.
Yəni o geyimdə istəmədim. Gör necə sənətə dəyər verirsən. Bu həqiqətən ki, çünki məsəl üçün mən belə geyisəm, məsəl üçün mənim tələbəm artıq görəsiz ki, şortikdə gəlir. Olmaz axı. Sonra mən ona necə deyə bilərəm ki, bu nə geyimdir? Deyər müəllim, siz də belə geyinmişsiniz axı. Yəni bunu deyə bilər. Ki verirsə, uşaqlıqdan dost olsalar da fikirlər tamam fərqlidir. Bəli, yəni yanaşmalar fərqlidir. Bunu ayrı eləmiş olduq. Biri bəy fikridir. Ona görə Babək bəy daha konservativ düşünür. Muğamı bir bünövrə, bir kök olaraq götürür, bəli, onu qorumağını Aytan xanım da müasirləşdirmək istəyir. Etdiyi hər bir addımı necə ki biz... İnsanın öz fikridir. Yəni, o özünü elə görə bilirsə, mən özüm ümumiyyətlə sport geyinən adam deyiləm. Yəni, əgər insan özünü elə görə bilirsə və özünü qəbul edirsə elə, yəni ona kim nə deyə bilər? Məsələn, mən özümdən götürürəm ki... Əslində çox yaraşır, bizə olar. Ancaq ki, onu kənarda geyinə bilər, amma səhnə filan... Məsələn, bu gün mənim tələbələrimə baxsanız, qızlarımı deyək ki, qızlarım, məsələn, saçları uzun. Mən yandan ayırıram, solar da yandan ayıracaq. Sizin ki, müəlliməsinə oxşaya, müəllimin oxşaya. Öməyə götürürlər. Hətta doğrudan Muğamın adı o qədər bir nüfuzlu bir çəkisi var ki, mən xatırlayıram elə bizim estrada müğənnilərimiz olsun. Mən xatırlayıram illər öncə Aygün Kazımova solo konsertində tamam bir açıq-saçıq bir geyimdə idi. Orada bir Muğam səhnəsi ifa etdi əlində qabal və onu ifa edəndə bir an içərisində dərhal o açıq saçıqlıq itdi və dərhal qapandı, üstünü örtdü və qabalı əlinə götürdü, bir xanəndə qismində oturdu ki, xanəndə olmasa da sənətə qorumağa, yəni deməsinlər ki... O sənətin sambalından ürəyə gəlir. Bəli, yəni bəli. Ki, məsəl üçün, bir nəfər var idi, musiqiçi, adını çəkmirəm, yəqin ki, özü baxanda biləcək kimi deyirəm. Yəni, Xan Şuşinski bu qavalı ürəyinin üstündə saxlayıb, oxuyubdur. Bəli. Ürəyinin üstündə. Amma bu ifası gördüm ki, qavalı qoyub dizinin üstünə, belə nağara kimi vurur. Sonra onu çəkdim qırağa, dedim ki, belə olmaz. Bunu bizim böyük xanəndələrimiz hamısı ürəyinin üstündə gəzdirir. Sən nağara çalansansa, get nağara çalmağını çal. Bəli. Yəni, İf musiqiçisənsə, get işinlə məşğul ol, yəni xanəndəsən də get yenə edir. Qaval ifaçılığı ayrı-ayrılıqda yəni, bir janırdır. Sadıqcan, bizim Sadıqcanımız tarı diz üstündən götürüb siniyə qaldırıb, ürəyə yaxın. İndi sən təzdən tarı götür, yəni başqa biz, bir şeylə... Biz qısa yəni, fasiləyə ayrılmalıyıq, amma buyurun, onun buyurun, kim buyurun. Olduğunu reklamdan sonra çalışacaq ki, öyrənək.
Bəli, həqiqətən də düşünürəm ki, muğam sənətimizi daşıyan, sütunlarda daşıyan sizin kimi böyük, dəyərli sənətkarlar var. Nə xoş. Həqiqətən də və biz də sevərək sizi dəvət edirik. Az öncə mən nəyə toxunmaq istəyirəm? Əslində həqiqətən də muğam sənəti çox ağır bir sənət, amma maraqlıdır. Sizi hər zaman efirlərdə, məclislərdə insanlar belə o ağır sənəti daşıyan bir ağır bir nümayəndə olaraq görürlər. Və sizin əyləncəli tərəfiniz var mı? Ümumiyyətlə mən mütəmadi olaraq boş zamanlarınızı harda, necə keçirirsiniz? Babəş bəy qəvaik qeyd edir ki, mən cins şalvar da geyinirəm, sport da geyinirəm. Başqa nə kimi əyləncəli? Məsəl üçün, rayonlara gedəndə... Mən Cahitən xanımın heç vaxtı yoxdur, biz reklam prosesində danışırdıq, heç vaxtı yoxdur. Məsəl üçün, əyləncəli tərəflərimiz budur ki, məsəl üçün, mən xoşlayıram bizim Azərbaycanımızın bölgələrini gəzməyə. Və insan ayağı dəyməyən yerlər ki, var. Ora bəzi hallarda insanların ayağı dəyir. Məsəl üçün, dağlar var ki, məsəl üçün, deyirlər ki, Qaxda olmuşam, Qax rayonunda olmuşam. Amma sən Qaxda olmamısan. Əgər o getdiyimiz ki, yerlər ki var, o dağlar, dərələr. İnanırsınız, 7 saat, 8 saat biz yollar qatmışıq o dağlara. Yəni, mənim hobbimdir. Yəni, aktiv istirahatı sevirsiniz. Əlbəttə ki, yəni... Bir də belə bir şey var, yəqin ki, Babək də mənlə razılaşar. İnsan öz sənətini işini sevirsə, məsələn, biz Qətərdə həm İşimizi gördük, həm də istirahət elədik. Bir dəqiqə ki. Mən diyandım orada. Yox, maşallah. Maşallah. Nə edirdiniz? Gəzirdim, gedirdim, nə bilim, dəstə yığırdım. Alışveriş edirdiniz yoxsa? Maşallah. Alışveriş deyəndə ki, hələ bağlı edib alışveriş. Mikrofonu yandırın zəhmət olmasa. Yanıqdır mikrofon. Mikrofon yanılır uşaqlar. Hələ Babəkə bir videolarda çəkib atırdım ki, bax, sən gəlmədin bura, gör nə qəşəng. Yəni, işini sevirsənsə, sən işinlə də əylənə bilirsən. Amma əlbəttə ki, yay aylarını gözləyirik ki, biz də istirahat eləyə bilək. Belə də ki, mən məsələn tələbələrimlə əylənirəm. Məndə az yaşlılar da var, mən həm də İncəsənət Gimnaziyasında dərs deyirəm. Onlarla gəzməyə gedirik, nə bilim. Əylənirik də, onlarla da əylənə bilirəm. Mən bildiyim qədərə Babəş bəyində piknik sevdası var. Hər adam onu bacarmır, o aktiv istirahət. Dağın ətəyində piknik mi eləyirsiniz? Əlbəttə ki, yəni... Kimlərlə gedirsiniz sonra, sənət camiyasında? Dostlarımla da olur, məsəl üçün... Var mı sənət nümayəndələri? Mən mütəmadi olaraq vaxtımız olanda ailəmi, balalarımı götürüb gedirəm, yəni piknik edirəm. Yəni, özüm... Bacarığım var, yəni məsəl üçün quzunu kəsərəm, soyaram, onları bir-bir ayıraram, məsəl üçün sonra bəzi qazan yeməkləri pişirərəm, bəzi, məsəl üçün kabab, orada kababın bir neçə növlərini pişirərəm, bir də yumurta qaynada bilirəm, yəni sımavarı qalıram, məsəl üçün, yəni mən bunlardan zövq alıram, yəni birdən görsən deyirlər ki, Babək, sən otur, sən bizim dəyərli xanəndəmizsən, sənətkarımızsan, biz sənə qulluq eləyək, deyirəm, yox. Mən sizə qulluq eləyirəm, yəni mən özüm istirahat eləyirəm, mən özüm rahatlaşıram. Məsəl üçün, mən oturam buradakı, yəni sən orada samavarı qala, sən orada o filan yeməyi bişir, gətir, qoy, bura mən dadım. O, istərsən, mən xoş olmayacaq. Amma mən dostlarım üçün, məsəl üçün, əzizlərim üçün, mən hər hansısa bir nələrsə edəndə, istər... Məsəl üçün, o yeməkləri pişirəndə, onlarla həm söhbət olanda, mən özüm artıq rahatlaşıram, artıq mənə o zövq verir. Mənim yaşama elə bir ki, bir növ həvəsim artır. Belə deyim. Bəs sizin necə, mətbəx aranız var? Əlbəttə, mən gözəl yeməklər pişirirəm, şirniyyatlar eləyirəm. Maşallah. Sevirəm mən pişirir. Düzdür, yemək pişirir, amma özü yemir. Çünki hər zaman diyet saxlayır. Oxudum xəbərlərdə də Aytan xanım, Çox güclü iradəsi olan bir xanımdır. Çəki atmaq, əməliyyatsız çəki atmaq hər adamın işi deyil. Yəni, əməliyyatsız çəki atmaq. Aytan xanım kifayət qədər kilolu olub, çəkili olub və özü öz iradəsi ilə çəkisini atmağı bacarıb. Ona görə də mən əminəm ki, o bişirsə də, o şirniyyat ən çox kökəldən bilirsiniz də, şirniyyatlardır. Hətta idmana gedəndə trener deyir ki, nəyi yiyirsən ki, bircə şirniyyatdan çöydən uzaq olur. Çəkimi atmışam və nutrisiyoluq kimi təhsil də almışam və özümün artıq Aytənlə arıqla komandam var. Yəni, bəli-bəli işlər də var. Yəni, stimul verə bilirsinizmi? Sözün əsəmiyyatına təsir edirmi sizin bu kurs? Əlbəttə, mən özüm öz üzərimdə tətbiq elədiyim, tərtib elədiyim o yeməklərdir var ki,
onları da məsləhət görürəm və əlbəttə ki, onu da öyrənmişəm, təhsilini də aldım. Məsələn, neçə müddətə, neçə kilo atmaq daha rahat olur? O orqanizma baxır. Yəni, o hər bədəndə fərqli-fərqli gedə bilər. Hı-hı. Ola bilər ki, insulin dirənci var, deyək ki, D vitamini azlığı var. Mən üzr istəyirəm həkimlərimizdən biraz sadəcə çox məlumatlı olduğum üçün. Oxumusunuz artıq bu haqqında. Çox məlumatlı olduğum üçün bu barədə danışıram. Yəni o fərqli-fərqlidir buna görə. Məsələn, D vitamini azlığı olanda, insulin dirənci olanda arıqlama prosesi, metabolizma düzgün işləməyəndə arıqlama prosesi çox gec gedir. Maşallah. Bax, hər şeydə məlumatlıdır. Var belə şeylər. Məndə həmişə problem artıq çəki almaq problemi olub məndə. Çəki atmaq yox, çəki almaq problemi olub. Çox arıq olmuşam. İllərlə da nə deyiblər yemişəm, nə deyiblər. Belə yaxşıdır. Yəni belə. İndi gəlib kokteyllər sonra gəlib belə. O idmanın təsiridir biraz. Maşallah. Eləmək lazımdır ki, o kokteyllər biraz çəkini artırır. Əslində çox gözəldir, iradə olmalıdır insanda. Ümumiyyətlə, hər bir şeyə, mən xatırlayıram ki, bizdə evdə pis vərdişlərin hər birimiz əleyhinə və bunu heç kim tövsiyə etmir. Siqaret də ən pis vərdişlərdən biridir. Mən bilirəm, o vaxtın kişiləri, o vaxtın kişiləri deyirlər. Babam bir günün içində siqareti atıb, bir günün içərisində. Yəni, nənəm ona deyib ki, ay kişi, o faqları, arvatların sözünə bax, necə keçib ki, mənim astmam var, evdə siqaret çəkmə. Bir gündə 40 yaşında babam siqareti atır. Elə arvad dedi, nə yadıma düşdü, çox üzr istəyirəm böylərdən. Bax, şovbiznes cəmiyyətində şəxsi həyatı ilə gündəmə gələnlər çoxdur. Hətta şəxsi həyatını ortalığa atanlar da olur. Biraz ailədə söz-söhbət oran kimi artıq efirlərdən ona mesaj göndərirlər. Sosial şəbəkədə, Instagram hesabında paylaşım edir. Nələr, mesaj göndərir. Yəni, bir kişi həyat yoldaşına o mesajı göndərir. Nə də var, xanımı həyat yoldaşına da göndərir mesajı. Ümumiyyətlə, şəxsi həyatını gündəmə gətirmək, efirdə işıqlandırmaq nə dərəcədə düzgündür? Qəti düzgün deyil. İstər xanım üçün, istər kişi üçün mən qəti düzgün bilmirəm. Yəni, Allah ağlımızı başımızdan almasın. Yəni, hər şey o beyində gedir də. Yəni, sən bunu eləmək istəyirsən, eləmək istəmirsən. Amma bu İsti başda ağıl olmaz da deyirlər. Adı üstündə şəxsi. Şəxsini necə gündəmə gətirmək olar? Şəxsini necə sən? Bu sənin ailəndir. Sən bunu necə ortalığa qoya bilərsən? Bugün söz də olar, söhbət də olar, tamam, lap ayrılıq da ola bilər. Heç kəs sığortalanmıyor bunu, əlbəttə. Əlbəttə həyatdır da. Axı, sən bunu nəyə görə? Mən düşünürəm ki, bu yaxşı deyil də, yəni, olmaz. Siz nə düşünürsünüz bu adətlə? Mən də tamamilə razıyam. Yəni, sənət nümayəndələri öz sənəti ilə gündəmə gəlməlidir. Yəni, bəziləri var ki, məsəl üçün, öz ailəsini göstərir, nə bilim, nələr, hopqalar çıxardırlar, nə bilim, gah, qol boyun şəkillər çəkdirib sosial şəbəkələrdə paylaşırlar. Bunlar nəyə lazımdır? Bəzən də aparıcılarımız da məsəl üçün olur ki, o müğənnini deyək ki, sənət adamını sanki utandırmış kimi olurlar, üzə salmış kimi olurlar. Məsələn, hansısa bir məlumatı bilir və onu birbaşa açıq efirdə, canlı efirdə onu səsləndirir. Mən düşünürəm ki, bəlkə də müğənnini ona icazə verir. Birdən də heç icazə vermir, amma görürsən ki, aparıcı o riska gedir və onu eləyir. Əlbəttə ki, bu da olmaz. Bəzən yəni müğənninin özündən də asılı olmur. Yəni mən müğənnilərin tərəfini tutmuram. Amma yəni bəzən olur ki, belə hallar çox olur. Yo, onu da qeyd edeyim ki, birdən görürsüz ki, qıraqda çox böyük-böyük danışır. Məsələn, sosial şəbəkələrdə çox böyük-böyük danışır həmin insan. Amma baxırsan ki, yoldaşına qol boyun, nə bilim, fotoların paylaşır. Heç bir qəbul eləmişsiniz bunları. Bu tamaşaçıların sənə bu yoldaşını yenir ki, bu sənə aiddir də, bu yoldaşın sənə aiddir. Bu xanəndələr də xanımındır, sənin evindədir də. Yəni, bu nəyinə, xalqın nəyinə lazımdır ki, sən yoldaşınla belə şəkil çəkdirdin, filan yerə istirahətə getdin, filan elədin. Bu lazımsız bir şeylərdir, amma yəni... Yəni, düzgün əsəb eləmirsiniz. Mən bir şey gedirim ki, yəni, aiddir. Yəni, mən yəni, subyektiv fikrimdir, heç kimdə mən yəni, fikrimdən döndürə bilməz ki, yəni, Babək, bu sözü sən ya səhv dedin ya, amma hətta mən yəni, öz düşüncəmlə baxıram ki, həqiqətən yanlış. Xanəndələr arasında olub mu belə şəxsiyyəti ilə? Görməmişəm, xeyr. Ancaq show business, yəni müğənnilər, estradlar. Amma mən düşünürəm ki, aparıcılar bu barədə sual verməməlidirlər. Ümumiyyətlə, şəxsi həyat barəsində verə bilər. Şəxsən tanıyırsa, onun xarakterini bilirsə, bilirsə ki, məsəl üçün, bu ona meyillidirsə, o sualı verə bilər bəlkə, amma durduq lapdan belə sual, şəxsi həyatla bağlı sual vermək, mən düşünürəm ki, bu heç doğru deyil, hələ ki, sənəti olan insana qarşı. Məsəl üçün, bəzi efirlər olub ki, məsəl üçün, deyib, evinizdə çəkiliş edeyim. Ancaq sizin? Bəli. Evimdə, məsəl üçün, bir dəfə çəkiliş olubdur, ancaq ki, yəni,
Mən olmuşam, övladlarım olubdur. Başqa heç kəs olmur. Yoldaşınıza qətiyyət. Xeyr, yəni məsəl üçün atam ola bilər, anam ola bilər. Yəni amma yəni sırf mənim sənətimdən danışılsın. Mən yəni mən biraz xasiyyətim, yəni belə deyim də, biraz düzdür. Şən olsam da, deyibkülər olsam da, zarafatçıl olsam da, ancaq ki, çox yəni belə ciddi bir adamım. Bəli, əlbəttə ki. Əslində Aytən xan vurğuladı o bəzi aparıcılar, bəzi müğənnilərin istəmədən, inandırmısınız, istəmədən heç bir şey yoxdur. Hı. Yəni aparıcı da bilir o şou müğənnisinə o sualı vermək olar. Müğənni də o sualı gözləyir. Şəxsən müğənni bir dəfə mənim öz başıma gəlib, mənim şəxsi həyatımla bağlı mənim icazəm, razılığım olmadan o görüntüləri birbaşa canlı efirdə bu abək təsəvvür elə. Onu efirə veriblər. Ya sən düşünmürsənmi ki, ay insan, mənim ailəmdə hansı problemlər baş verə bilər? Mənim həyatımda hansı problemlər? Toy videolarımızı sən yəni ayıbdır. Yəni böyüklərimiz var. Bu nə dərəcədə düzgündür? Sən məndən icazə almadan sən o görüntüyə, yəni deyirsən ki, belə özləri icazə verir. Mən şok oldum. Mən belə qaldım. Və həmin aparıcıya da yəni çox sərt şəkildə əlbəttə mən çox üzr istəyirəm, bir sual verim. Sizin toy görüntüləriniz ümumiyyətlə sosial şəbəkələrdə yayılmışdı zamanında yoxsa? Yo, yayılmamışdı. Harda nə edib də? Əldə eləyib də, tapıb əldə eləyib paylaşıblar. Yəni maraq yaratmaq çünki. Hı-hı. Əslində bəlkə də düşünüb ki, burada nə var ki, amma elə deyil. Tanınmış simadır. Elə deyil, elə deyil. Yəni elə şeylər var ki, Yo, əgər arasında gəlibsə, ən azından icazə alınmalıdır bu şəkildə. Yo, əgər sosial şəbəkədə yayılıbsa, hə bunu verə bilər. Artıq onsuz da yayılıbdır, amma yo, yayılmayıbsa, gizlin kiməsə alıbsa görüntünü, sizin hətta sizə aparıcını məhkəmə edə bilər. Çünki belə hallar da olur. Yəni mən başıma gəldiyinə görə deyirəm. Yəni mənim kimi sərhəd qoyan bir insana qarşı bu nə baş verdi ondan sonra ailə daxili o görüntüləri efirə gedəndən sonra? Çox şeylər baş verdi, amma əlbəttə ki, üstündən gəldi, düzəltdi hər şeyi. Söz söhbət oldu yəni. Söz söhbət oldu da, əlbəttə ki, çox böyük problemlər yarandı. Kim idi bu aparıcı, mənə maraqlı gəldi. Sən niyə o verilişə gedirsən axı? Yəni, çəkdə. Sən orada nə işin var idi ki? Mən də istəmərəm axı. Sən nə biləsən ki? Evdə belə söhbətlər mənə niyə deyir? Kim idi aparıcı, nə vaxt baş verib bu söhbət? Yenirsiniz ki? Onsuz gedib efirə. Onsuz gedib, yəni, baxıb biləcəklər də, yəqin bu efirdə gedibsə, yəni, etiraz etmişsiniz. İsa bəy araşdıracaq onu, araşdıracaq. O keçib çoxdan olur. Bir-bir vərəkləyəcək. Yox, çoxdan olur, amma yəni deyirəm ki, yəni mənim qədər sərhəd qoyan bir insana qarşı bunu eləyiblərsə, görəndə sərhəd qoymayanlara qarşı. Yəni həmin aparıcının verilişlərinə getmirsiniz. İndi çox aparıcı veriliş aparır, aparmır bilmirəm. Yox, əlbəttə ki. Ona görə bir sorğu sual eləyirəm gələndə. Xanım idi aparıcı? Həmin aparıcını Aytən xanım çıxartdırmışdı. Aa, bu dərəcədə. O dərəcədə? Bu dərəcədə irəli gedib efirdən kənarlaşdırmışsınız. Nəcis, olub keçib, yəni şok. Başqa yerdən başqa yerə gəldi. Həmin aparıcını işdən çıxartdırmışsınız. Babək müəllim şok açıqlama etdi. Yəni bu qədər üstünə getdiniz. Məsələnin ki, yəni onda evdə böyük bir söz söhbəti səbəb oldu ki. Bəli, doğrudan da həyati məsələlərə qarışmaq olmaz. Çünki heç kim bilmir kimin həyatında hansı hadisələr baş verir. Ona görə olmaz. Anladım. Babək bəy, bəs eyni hadisə təsadüfən sizin başınıza gəlsəydi? Oo, təsəvvür edirəm. Gəlmisiniz verilişə, gözəl sizi qarşılayırlar, sənətinizi, orada özünüzü. Orada da gözəl qarşılamışdılar, Eyni, yox, indi sizi gözəl qarşılamaya bilməzlər də. Yəni, sənəti olanı məcbur da aparıcı gözəl qarşılasın. Bu, onun vəzifə borcudur ki, sənəti olana hörmətlə yanaşmaq, gözəl qarşılamaq, o formada da yola salmaq lazımdır. İndi birdən gözləmədiyiniz halda getmişsiniz efirə. Belə bir hadisə yaşansa. Yo, inanmıram ki, İsa bəy, mən kimsə elə ampulada görə bilməsə. Siz də inanmırdınız. Amma yəni məni efirə çağıran insan bilir ki, mən hansı bir xasiyyətə malikəm, hansı bir dəyərlərə malikəm, amma yəni o heç vaxt mən inanmıram ki, nəsə elə bir. Dostlar, hazırdır mı görüntü? Üzləşəsən. Görüntü hazırdır mı? Görüntüləri verin efirə. Şok paklar, şok görüntülər yalnız xəbəri var. Özümüzə aid məsəl üçün məclislərimiz olub ki, məsəl üçün bəzi efirlər, bəzi media işçiləri məsəl üçün deyib ki, gələk çəkək demişəm, yox. Çünki bilirsiniz necə, yəni istəmirəm görüntülər yayılsın, filan olsun, yəni məsəl üçün mən seçimə hörmət etmək lazımdır. Toyumdan məsəl üçün bəzi görüntülər məsəl üçün yayılıbdır, amma orada baxırsınız ki, yəni yoldaşım orada qətiyyən icazə verməmişəm ki, orada görsə. Amma xalqımıza maraqlıdır ki,
Babək Niftəliyevin toyu necə keçib? Yəni, orada bizim Azərbaycanımızın böyük xanəndələri, qaymaq sənətkarları orada iştirak edib. Demək olar ki, əksəriyyətin onların içərisində dünyasını dəyişənlər də var. Allah rəhmət eləsin. Məsəl üçün, mən yadımdadır ki, məsəl üçün, Habil Əliyev, Allah qəni rəhmət eləsin, Habil Əliyev, Əlbaba Məmmədov, Axan Abdullayev, yəni dünyasını dəyişmişlərdən söhbət edirəm. Yəni, Tələt Qasımov, Vasim Məmmədəliyev bizim nəhəng sənətkarlarımızdır. Yəni, bunlar artıq baxırsan, bugün dünyada yoxdur. Ona görə, istərsəməz bir sorular. Məsələn, o toy görüntülərində baxanda, bir də görürsünüz, arada bir darıxandan mı, ya nəsə götürürəm o görüntüləri izləyirəm. Deyirəm, gör, mənim toyumda kimlər iştirak edib. Azərbaycanımızın qaymaq sənətkarları. Bizim canciyərlərimiz, Azərbaycan mədəniyyətinə xidmət edən insanlar, tarixi bir insanlar. Çünki biz sənətkarlarımızın qədrini sağlamlaşan bilməliyik. Öləndən sonra Habil Əliyevin bir sözü var, deyir ki, deyir, bu ölənləri o qədər tərifləyirlər ki, adamın ölməyi gəlir. Yəni, birisi sənətkarlarımızın, istər sənətkar olmasın, öz əzizlərimizin, öz doğmalarımızın qədrini sağlamlaşan bilək. Bu yaxınlarda bir görüntü də gördüm, o qəbirsanlıqda göstərir, deyir ki, buna bax, burada artıq naves vurur, nə bilim, üstünü krişa vurur, filan eləyir. Deyir, bu bir tərəfə bax, bir dənə stolpa bastırıb orada da. Yəni, bula öləndən sonra, dünyasını dəyişəndən sonra istəyirsiniz onu qızıldan elə, o qəbir daşlarını brilliantdan elə, yenə də olmayacaq. İnsanların qədrini sağlığında bilək ki, sonra peşman olmayaq. Əslində, xanəndələrin Babək Niftəliyev öz toyundan danışdı. Yəni, ilk dəfə idi bir nəzrinlə Mərdanın, Mələkxanım Əyubovanın övladının toy məclisində idim. İlk dəfə idi elə bir toydaydım ki, orada muğama daha çox bir yer ayrılmışdı. Yəni, oldu şov dəqiqələri, təbrik eləncə... Təbrik edirik efir vasitəsilə Mələk xanımı və Xosrov bəyi. Allah xoşbəxt eləsin. Bizi çağırmamışdı, amma... Dəvət etməyib sizi etməmişdi. Toya. Ola bilsin, yadından çıxıbdı, çünki... Siz də olmamışsınız toyda. Unudublar yəni. Mələk xanımla biz bizim dəyərli ustadımız, dəyərli sənətkarımızla Amerikada biz Los Angeles-də biz orada Leylu Məcnunu fərqli formada bir ay orada hazırlamışıq. Bir ay və uzaq yola da çıxmış hətta. Bəli, Respublikamızın xalq artisti Möhlət Müslümov, gözəl xaricəlimiz, Respublikamızın xalq artisti Fəxrəddin Dadaşovla bir yerdə. Yəni o gözəl layihədə iştirak etdik. Və gözəl bəstəkarımız, bizim dəyərlimiz, xalq artisti, Firəngiz Əlzadənin təşəbbüsü ilə olmuşdu bu gözəl layihə. Yəni, onu qeyd edirəm ki, yəni, çox yaxın olmuşdu. Ola bilsin ki, yerdən çıxdı. Çünki mən öz məclislərimdə, öz çətin işdir, öz işlərimdə, o qədər qonaq qarşılanma, o dəvətnamələr. Bir də görürsünüz, elə insan yerdən çıxır ki, deyirsən, vay, bir də görürsünüz, elə ürək istəyən adam olur ki, məsəl üçün, mənə deyir ki, Babək, mən niyə çağırmamışsan? Artıq toy başlayır ya, məsəl üçün, hansısa bir məclisimiz başlayır? Çox gənc ifaçılar, mən Mirələmi gördüm orada, yəni Mirələm orada idi. Sonra gənclərdən addan tanımadığım, amma üzdən tanıdıqlarım. İncidiniz mi buna görə dəvət edin? Niyə, tək ki, xoşbəxt olsunlar, niyə incidiniz? Çünki öz başımıza gəlib dözüm. Şəxsən zəng edib təbrik etdiniz mi, yəni dəvət etməsə də? Hansı ki, yaxın olmalar var. Görən, hələ ki, başları qarşıdır. Görəndə təbrik edəyəcəyim. Məsə inciliyim. Babək Məydənə hiss edirəm onu. Unudulmağını gözləmirdi. Əlbəttə ki, biz də istəyərdik ki, orada olaq. Çünki biz muğam ifaçıları hər zaman bir-birimizə dəstək olmuşuq. Yəni, yenə də bayaqlarım o söz düşdü. İncimişiksə də, məsəl üçün, öz aramızda həll eləmişik. Bizdə ciddi bir formada böyük bir qalma-qallı inciklər olmayıbdır. Yəni, öz aramızda həll eləmişik. İndi inşallah ki, incidiyimi də deyəcəm. Aha, bu bir mesajdır. İncidiyimi deyəcəm, amma Mələk xanım bizim əzizimizdir, canciyərimizdir, ustadımızdır. Yəqin ki, ola bilsin ki, yadından çıxmışdır. Amma Mirələmi unutmayıb da o da var. Mirələmi unutmayıb, sözümü elə ona gətirirdim ki, ilk dəfə idi belə bir toydaydım. Daha çox muğam dəqiqələrinə yer ayrılmışdı. Toyda doğrudan da mən təsəvvür edirəm, indi Babək Niftəliyev adlarını çəkdiyi dahi
sənətkarların, yəni o məclisdə olmaq nə bir ab-u hava yaradır. Biz oradaydıq, Alim Qasımov çıxdı, Möhlət Müslümov çıxdı, yəni orada üçlü çıxdı. Hə. Yəni möhtəşəm bir ab-u hava var idi orada. Yəni sanki yemək düzü heç yada düşmürdü. Əlbəttə ki. O məclisdə yemək yada düşmürdü. Stolun üstündə hər naz-nemət var idi, sözüm onda deyil. Amma o qədər gözəl bir konsert idi mən deyərdim, muğam konsert idi sanki. Ancaq oturub bu formada baxa bilirdim. Bir də istəyirdim o baxdığımı qısa da olsa çəkim, bir paylaşım ki, tamaşaçılar da baxa bilsin. Hamı dedi ki, paylaş, paylaş, paylaş. O qədər şəh gəlirdi ki, yəni doğrudan möhtəşəm keçir xanəndələrin. Sən gör indi orada Babək müəllim, eyni zamanda Aytən xanım olsaydı nə? Tamamilə səninlə nələr olardı? Tamamilə razı. Xanəndələrin İsa bəy düz buyurdu. Xanəndələrin həqiqətən məclisləri çox özəl keçir, gözəl keçir. Çünki orada samballı dəyərlər olur. Azərbaycan mədəniyyətinə xidmət edən insanlar olur. Azərbaycan mədəniyyətində böyük izlər buraxan, yəni sənətkarlarımız olur ki, onlar da tarixi şəxsiyyətlərdir. İndi vaxt gələcək, məsəl üçün, mən bugünkü gündə dünyasını dəyişmiş insanlara baxıram ki, məsəl üçün, mənim toyumda iştirak edib, bugünkü gündə heyfsənirəm. Məsəl üçün, Axın Abdullayevin dünyasını dəyişməyinə. Bəli. Yeri görsənir, Əlbabam Məmmədov, bizim böyük xanəndələrimiz, karifey sənətkarlarımız, neçə-neçə bəstələri olan, neçə-neçə nəğmələri olan, Azərbaycan muğam təsniflərində, mahlarında böyük izlər buraxan Əlbabam Məmmədov. Biz xoşbəxt oradan xanəndələrik ki, bizi onlar seçib, onlar gətirib, onlar dəstəkləyib, bütün müsabiqələrimizdə onlar münsiflər heyətində əyləşiblər. Eynən, tamamilə razıyam. Yəni ki, bir sözlə, necə deyim, bugünkü gündə baxıb təəssüflənirik ki, yeri görsənir də, yəni bir sözlə deyək ki, məsəl üçün, öz tələbələrimə statlar gətirə bilirəm ki, məsəl üçün, Axan müəllimin sinifinə gedəndə, Axan müəllim rast muğamını bu cürünə keçərdi, çağırgan muğamında bu boğazı eləyərdi, bu xırdalıqları eləyərdi. Yəni, mən bunu ondan götürmüşəm. Bu da bilsin ki, bu tələbələr bilsin ki, mən buna istinad eləmişəm. Məsələn, əsas kök budur. O da kimlərdənsə götürüb və öz yaradıcılığında öz nəfəsləri. Məsələn, mən öz nəfəslərimi gətirmişəm. Mən kimsə deyə bilməz ki, Babək Niftəliyev kimsə kimi oxuyur. Məsələn, həmişə demişəm ki, məsələn, bugünkü gündə mən öyrətdiyim yolla get, sabahsı günü öz yolunu seç. Çünki atalar sözü var ki, izlə gedənin izi qalmaz. Yəni, hər günün öz ətri var. Məsələn, bugünkü gündə niyə deyirəm bayaqlarım ki, məsələn, sona bülbüllər Qədir Rüstəmova yaraşır. Bəli. Məsələn, mən oxuya bilərəm. İndi Qədir Rüstəmova yamsılasam, məsələn, mənə bir dəfə çağırırlar ki, gəl bu məclisdə oxuyur, iki dəfə çağırırlar. Amma orijinal var da. Orijinal Qədir Rüstəmovdur, yəni ona qulaq asacaqlar. Məsəl üçün, biri başqa bir ustad xanəndəmizi yamsılasın, məsəl üçün, deyəcəklər, bu flankəs kimi oxuyur. Amma deməyəcəklər, bu Babək kimi oxuyur. Yəni, deyəcəklər, bu flankəs kimi oxuyur. Yəni, məsəl üçün, Aytən xanım oxuma tərzi özünə məxsusdur, mənim də oxuma tərzim özümə məxsusdur, sizin öz yaradıcılarınız özünüzə məxsusdur, öz tərziniz var. Hərənin öz tərzi olmalı. Bir şey də var ki, doğrudan da o kimisə yamsılaya oxuyursan və o sənin beynində elə qalırsa, sənətə təzə gələndə ümumiyyətlə çalışırsan ki, kimdənsə öyrənirsən, bir müddət ola bilər yamsılayarsan kimisə. Amma sonra öz üzünü tapırsan, amma tapmayanda o adam qəbul olunmur. Aytən xanım, bir şey də var da, məsələn, biri oxuyur, deyirlər ki, Məhəbbət Kazımov kimi oxuyur. Məhəbbət Kazımov kimi oxumaq çətin məsələdir. Məhəbbət Kazımov kimi oxumaq gərək onun özü olsun. Məsələn, o gözləyir ki, bu indi hansı mahnı oxuyacaq ki, bu sonra başlasın həmin ifanı eləsin. Bu yaxşı dünyasını dəyişdi, deməli sən də artıq öldün. Çünki təm də təqlid eləyəndə, baxın, o axı əvvəlki, məsəl üçün deyir Məhəbbət Kazımov, Allah qəni-qəni rəhmət eləsin, onun səsi qulaqlarımızdadır. Ona deyək ki, kimsə təqlid eləyirsə, deyək ki, Qədir Məmmədovu kimsə təqlid eləyirsə, axı, orijinal bizim qulağımızdadır. Biz ondan artıq o ifaçıdan onu gözləyirik, o performansı istəyirik, o da alınmır. Gəlin, sualı belə verək də, yaxşı, onlara toxunmayaq. Bugün Babək Niftəliyevi və Aytən Məhərəmovun təqlid eləyənləri kim də görməsə, görməzliyidən gəlsə, siz özünüz görürsünüz ki, necə məni təkrarlayır, necə mənim xırdalıqlarımı edir, necə mənim boğazlarımı çalışır. Belə deyim də, varmı belələri? Mənim oxuma manevramı heç kim təqlid eləyə bilməz. Bilməz. Çünki o mənim öz ürəyimdir. Ürəyindir, amma gənclər axı xoşu gəlib öyrənə bilər. Çalışır, məsəl üçün, nəfəslərini eləyir. Özünü oxşatmayanlar varmı? Ola bilməz olmaqdır. Tələbələrim çalışır ki, mənə oxşasın ki,
mən Babək Niftəliyev kimi oxuyum. Tələbən olmayan da istəyə bilər. Məsəl üçün, övladım Cavidan Niftəliyev, məsəl üçün, xanəndədir. Bülbül adına orta ixtisas musiqi məktəbində oxuyur, bayaqlarımı qeyd elədim. Deyir ki, ata, mən çalışıram sənə kimi oxuyam. Deyirəm, yox, sən çalışma mənə kimi oxu. Sən çalış məndən də güclü oxu ki, mən səni bəyənim. Çünki sən mənim kimi oxusan, mən səni bəyənməyəcəm. Sən məndən də güclü oxumalısan ki, mən səni bəyənim. Bəs bu gənc nəsildə necə sizi təşkilamaq istəyənlər var? Yəni tələbələrdən söhbət getmir. Ümumiyyətlə, sənətə yeni gələn hər bir xanəndə, əgər bugün biz üzdəyiksə, onlar bizi görürsə, deyək ki, ola bilər ki, hansısa nəfəslərimizi, xırdalıqlarımızı, zəngülələrimizi eləyirlər. Deyək ki, Aysən xan filan muğamda belə bir qəşəng zəngülə eləmişdi, onu götürüb eləyə bilər. Amma zaman keçdikcə, o deyək ki, o tembri oxşada bilər, amma zaman keçdikcə bəli, o öz yolunu tapmalıdır. Bəli. Vaxtımız varmı Kamran bəy? Biz Aytən xanım ilə bu zəngörlərdən danışırıq, Muğamdan danışırıq. Vaxtımız yox. Bəs sualı dəqiqə yarım vaxtımız var. Tamam. Dəqiqə yarım vaxtımız varsa, biz onda hələ verilişib suallarımızla davam etdirək. Mənə maraqlıdır nə? Bəs bu hiss etsəz ki, kimsə sizi təkrarlayır və uğur qazanır. Məsələn, təkrarlayır sizi və bir yaxud danışdığı bir performans göstərmək istəyir, bir şov göstərmək istəyir. Məsələn, ağırlığını qoruyub saxlamır da. Bir Babək Niftəliyev deyəndə bir ağırlıq, bir çəki ağla gəlir ki, yəni Babək Niftəliyev oradadır. Birdən bu təkrarladı və sizin dediniz o bəyənmədiyiniz bir yüngüllüklər eləyir, nə bilim orada nələr eləyir, şov göstərir ki, daha gözə girsin, daha önə getsin və tamaşaçı da bunu o cür qəbul etdi. Nə? O nə etsə də, yəni İsa bəy, o xeyir nə yoxdur. Etsə də Babək Niftəliyev olmayacaq. O öz olacaq, yenə də öz olacaq. Belə cavablandırdım. Amma mən istəyərəm ki, tək eləsin, irəli getsin, amma məndən yaxşı olsun. Mən onda qəbul eləyərəm. Bir də sadə olmaq lazımdır. Bugün biz sənətkarlarımızı görəndə, sənətkarlardan söz düşmüşkən, mən ustadım Mənsum müəllimi salamlayıram. Yəni, bəlkə də onun tərbiyəsidir, bəlkə də evdən aldığımız tərbiyədir. Biz sənətkarlarımızı elə Babəklə təsdiqləyək. Görəndə biz mütləq ki, ayağa dururuq, mütləq ki, onların qarşısına gedirik, salamlaşırıq, görüşürük. Mən çox istəyərdim ki, gələn gənclərimiz də bu cür gəlsinlər. Çünki biraz var, dəyişikliklər var, Babək müəllim də təsdiqləyər. Aytən xanım, gözəl mövzuya toxundum. Məsəl üçün, məndən bir yaş, mənim məsəl üçün sənət dostumdur. Məndən bir yaş böyükdürsə, hər hansısa bir toya düşürüksə, hər hansısa bir konsertə düşürüksə, mən deyirəm ki, əziz qardaşım, buyur oxu. Ya məsəl üçün, əziz bacım, dur oxu, sən oxu. Çünki sən məndən yaşda böyüksən. Çox-çox özür istəyirəm, əziz qonaqlar. Bir dənə reklam ayrılaq qısa fasilə, dərhal sonra mövzumuzu davam etdirəcəyik. Kusub damış
barışaq, barışaq deyək gülək, danışaq, danışaq, gəl ayarı, barışaq, barışaq deyək gülək, danışaq, danışaq, bizə bu küsmək yaraşmır, gəl ay sevgilim, dur gəl barışaq, bizə bu küsmək yaraşmır, tez gəl sevgilim, dur gəl barışaq, tez gəl barışaq. Möhtəşəm. Bir elə biz bu gün Allah rəhmət eləsin, ha bir müəllimdən çox danışdıq. Onun bir sözü var idi, deyirdi ki, indiki oxuyanlar necədir? Cavabı da necə olurdu? Deyir ki, indiki oxuyanlar nəyi xatırladır? Paytaxt salatını deyir, xatırladır. O vaxtda Habil Əliyevə sual verildi ki, jurnalistimiz sual verdi ki, Habil müəllim, bu yeni oxuyanlara, bu nə bilim, bu yeni mahnılara necə baxırsınız? Yeni mahnılarda söhbət düşdü. Dedi ki, aha. Valla bu paytaxt salatı kimi bir şeydir, bir gündən sonra xarab olur. Bir gündən sonra xarab olur. Bax, eyni sualı elə indi sizə vermək istəyirəm. Hər ikinizə yeni oxuyanlara necə baxırsınız? Yeni oxuyanlara, yəni istedadlılar da var, istedadsızlar da var. Kimsə, məsəl üçün, şov ilə gəlir, şov göstərir. Yəni, sənətə zidd olan şov ilə istəyir ki, gündəmdə qalsın. Aha. Amma kimsə də çalışır ki, istedadlılar da var onların içində ki... Siz nəyə bənzədirsiniz? Paytaxt salatına bənzədirsiniz, yoxsa mimozaya bənzədirsiniz? Yox, şov göstərənə vallaha, Allah olsun. O şov göstərənə elə bilirəm ki, bir kutuda bir ilan görürəm. Yəni, hansısa... Hətta daha... Dünyada ən qorxduğum bir şey o, yəni o... Kutuda ilandır. Hə, o ilan məsələsidir. Valla, başım ağrıyır da bir sözlə. Əlində adam nə qədər dərman içər? Əlinizdə ləz olsa nə edirsiniz adamlara? Valla, siz adam istəmir ona nəsə desin. Adam istəmir ki, öz sambalını... Söz deməyə belə yarar. Salsın onların balansına, istəmir axı. Heç o... Heç onlar bəyən, o fikir onlar üçün önəmlidir ki, yəni onlar hələ onu düşünmürlər ki, o fikir onlar üçün önəmlidir ki, sənətkar ona fikir bildirir. Amma mən biraz relax düşünürəm bu barədə. Yəni ki, Allah yollarını açıq eləsin, Allah uğurlarını daha çox eləsin, görsünlər ki, uğur qazanırlar, biraz da sənətlə məşğul olsunlar. Amma bambıllıq eləməsinlər da, bu da var. Bambıllıq olmasınlar da. Əlbəttə, səviyyə hər yerdə gözəldir. Yəni, çünki bilirsiniz necədir? Yəni, bəzi aparıcılarımızda, məsəl üçün, mən günah görürəm nəyi? Aha. Məsəl üçün, TikTokda mı, Instagramda mı, bəzi sosial şəbəkələrdə, məsəl üçün, bir-iki dənə mahnı oxuyubdu, indi bu el deyimlə deyək də, biraz, məsəl, bəziləri xoşlayır orada, layiq eləyir, hə, indi belə deyək də. Amma bir də görürsün, efirdədir artıq o. Yəni, məsəl üçün, dünənki çıxana deyir ki, sənətkar gəldi, sənətkar gəldi. O, həmin aparıcıdan soruşmaq lazımdır ki, sən hansı musiqi məktəbini bitirmişsən? Sən milli konservatoriya bitirmişsən mi? Sən bu musiqi sahəsində çalışmışsan mı? Bəli. Yəni, orta musiqi təhsilin varmı? Yəni, sən kimsən ki? Bilirsən niyə belədir? Bu insana təzə çıxan, məsəl üçün, bu günlərim, hə,
Hələ bilmirsən onun qabında. Aparıcı çağıranda qonaq. Aparıcı çağıranda qonaq ümumiyyətlə mən belə düşünürəm ki, o qonaq haqqında məlumatlı olmalıdır. O qonaq haqqında maraqlanmalıdır. Çünki sənin ola bilər ki, o qonaq deyək ki, təzə çıxıb. Ola bilər ki, o qonaq illərdir sənətdədir. Bu işin elmi tərəfi ilə məşğuldur. Məsələn, deyək ki, Babək kimi, Aytən kimi. Yəni sən sənətkarı kimə deyirsənsə, bilməlisən ki, bu sənətkar adına layiqdirmi, layiq deyilmi? Yəni olmaz. Bilirsiniz, o müğənni haqqında məlumatlı olmaq lazımdır. Sizin başınıza gəlib bir qonaq olduğunuz, aha. Bir də ki, məsələ budur ki, aparıcı deyək ki, Aytən Babək burdadır. Ona görə Aytən Babəki deyirəm. Aytənlə Babəklə istədiyi mövzuda danışa bilmir. Amma həmin o müğənni ilə reyting qazanmaq xətrinə hər mövzuda danışa bilir, hər mövzunu aça bilir rahatçılıqla, hər mövzunu təqdim eləyə bilir və o da rahatçılıqla danışır. Məsələn, siz qonaq olduğunuz verilişdə, bir dənə bu sualda verim, qonaq olduğunuz verilişdə, hansısa bir verilişdə, aparıcı məlumat olubmu sizin sənətinizdən? Yəni, çünki belə acılı danışdı, çünki başınıza sanki gəlib belə bir hadisə. Yox, yəni çağırırsa bilməlidir. Başınıza gəlibmi? Bilməyənlər olub bu aparıcılar arasında? Bir dəfə olub, bəli. Bir dəfə olub. Ümumiyyətlə sən haqqında təsəvvür edin ki, deməli Babək 2021-ci ildir, deməli tərəqqi medalı mənə təzə verilib. Təzəliyəcəm. İndi verilməyib, yox, 2021-ci ildə. Aparıcı mənə dəvət edib, məndə də belə bir xüsusiyyət var. İndi Babək buradadır, yəni belə ortam çox gözəldir deyənə mən də danışıram, müdaxilə edirəm. Amma elə birinci dəfə getdiyim verilişlərdə mənə sual verilməsə, mənə xitab olunmasa, cavab vermirsiniz. Mən danışmıram və gözləyirəm, görüm bu aparıcı nə dərəcədə mənim haqqımda məlumatlıdır. Babək, mən danışmıram, mənə sual verilmir. Mən danışmıram, mənə sual verilmir. Sanki orada yoxsun. Sanki orada yoxam və təsəvvür edir ki, cənab prezidentimizin təşəbbüsü ilə, sərəncamı ilə mənə tərəqqi medalı verilib. O aparıcılıq savadsızlığı. Bəli, tərəqqi medalı verilib və sən bunu təqdim eləmirsən. Bu mənim üçün böyük uğurdur. Mən bunu qazanmaq üçün illərimi vermişəm, dövlətimizə xidmət eləmişəm. Sən bunu işıqlandırmırsan, dərədən, sudan, çaydan, o yanımda olan qonaq aktrisaydı. O ilə danışır və mənə xitab eləmir. Deyir ki, görməzdən gəlmir. Deyir ki, özü müdaxilə eləmir. Mən savadlı ifaçı olmaqdan əlavə də savadlı insanam. Əgər sənə xitab olunmursa, sən necə özü ortalığa atıb danışa bilərsən? O, düşünürəm ki, hörmətsizlikdir. Və əlbəttə ki, mən də rəhbərliyə qədər müraciət edim ki, belə olmaz. Sən əgər qonağı çağırmısansa, sən bilməlisən sənin qonağın kimdir. Ola bilər, bəli, biz ulduz olmaya bilərik və ulduzluq sevdasında da deyilik. Nə, düşünürəm ki, bəli, inan ki, İsa, biz o muğamda ulduz olmaq lazım deyildi. Heç muğamın elə sunlarından muğamı düzgün çatdırmaq yetərlidir. Biz sadəcə yolumuzu tutub, düzgün ustadlarımızdan aldığımız o təhsil nəticəsində, gördüyümüz tərbiyə nəticəsində, bugün sənətin hansı yüksək dərəcəsi varsa, işi varsa, orada çalışırıq. Mən düşünürəm ki, bizim təhsil ocaqları arasında Azərbaycan Milli Konservatoriyasından üstünü yoxdur ki, bugün elə Babək müəllim özü də, mən də, biz oranın müəllimləriyik. Yəni, bilirsiniz, söhbət ondan getmir ki, sən məni tanımalısan, ola bilər tanımırsan. Birincisi, bugün sosial şəbəkə dövrüdür. Aparıcı tək deyil, onun prodüseri də var, redaktoru da var. Yəni, komanda olaraq bugün sosial şəbəkə dövrüdür. Düzgün hazırlaşmayıblar. Bugün mən deyim ki, mən insanı tanımıram, mən deyək ki, bu qardaşımızı tanımıram, bu yalan olar. Axı, sosial şəbəkədə hər birimiz bir-birimizin qarşısına çıxırıq. Bu, bizsiz bir riyakarlıqdır da. Yəni ki, səhifəmiz var, mənim elə bir böyük də səhifəm var. Elə Instagram səhifəsində hər şey elə o başlıqda yazılıb da mənim kim olduğum, elə siz gələndə vurguladınız. Onu bir dənə oxusa kifayət edir. Yəni, bizim aparıcılarımız da biraz məlumatlı olmalıdırlar, biraz daha zəngin düşünməlidirlər. Çağırdığı qonaq araşdırmalıdırlar. Tamamilə haqlısınız. Veliş, bizim bu yerində bizim sponsorumuz var. Sponsor haqqında məlumat vermək istəyirəm. Sizə inşaat sektorunda ölkənin ən nüfuzlu təmir tikinti şirkətlərindən biri olan Evin Az haqqında məlumat vermək istəyirəm. Əgər mənzilinizin təmir ehtiyacı varsa və ya qarşıdan yay ayları gəlir, gözəl bağ evi tikdirmək arzusundasınızsa və ən əsası peşəkarlardan ibarət bir komanda axtarırsınızsa, düşünmədən Evin Az şirkətinə müraciət edə bilərsiniz. Arzuladığınız dizaynda xəyal etdiyiniz mənzili Evin Az ən qısa zamanda təmir edib sizə təhvil verəcək. Evin Azın əsas məqsədi keyfiyyətli iş və müştəri məmnuniyyətidir. Şəhər telefonlarından ulduz
7876 bu qısa nömrəyə ödənişsiz olaraq zəng edirsiniz. Təmirə ehtiyacınız varsa əminliklə, güvənlə bu şirkətə müraciət edə bilərsiniz. Bundan başqa evin.az internet saytına daxil olmaqla satmaq istədiyiniz mənzil, əmlak, torpaq sahəsinin elanını həmin sayta ödənişsiz yerləşdirirsiniz. Müştərilər, alıcılar birbaşa sizə zəng edir, heç kəsə komissiya ödəmirsiniz. Eyni zamanda almaq istədiyiniz münasib qiymətə mənzil, əmlak, torpaq sahəsi və yaxud axtardığınız kirayə evlər varsa, o da ən münasib qiymətə olanları məhz evin.az saytındadır. Elə bu dəqiqə sayta daxil olsanız, bütün elanlarla özünüz tanış olacaqsınız. Buradan sponsorumuza da dərin təşəkkür edirik. Biz mahnı almağa imkanımız var mı bu blokda? Mahnı almağa imkanımız yoxdur. Aha, biz hal-hazırda onda qısa fasiləyə ayrılırıq. Qısa fasilədən sonra xanəndəmizdə möhtəşəm bir ifa ilə qarşınızda olacağıq. Xəbərin var verilişinə evin azın sponsorluğu ilə baxdınız.